No. Yasemin Hanım, 4 şekil götürdüm. İsterseniz yavaş yavaş biz başlayalım. Ya da Salam, bir daha hamını hoş gördük. Təşəkkür edirəm bugünləri burada iştirak edən 4 növrəli məktəbin müəllim kollektivinə, şagirdlərimizə və valideynlərimizə ki, bugünləri bizə qoşulmuşuz. İnanıram ki, bugün sizin üçün faydalı olacaq bugünkü bizim seminar təlimimiz. Və hər biriniz özünüz orada müəyyən qeydlər götürəcəksiniz. Və beləliklə çox uzatmadan keçmək istəyirəm bizim layihə barədə məlumata. İkinci sən isə seminar təlim hissəsini isə bizim təlimçimiz Vəli müəllim təqdim edəcək. Mən mikrofonları bağlayacağam. Kiminsə sözü olduqda isə əl işarəsi qalır. Yasemin Hanım, üzr istəyirəm, deyəsən sizin mikrofonu da getdi. Da hamının mikrofonunu bağlayan da hər olurdu. Zəmit olmasa açın mikrofonunu. Okey, mən mikrofonu açdım. Kiminsə sözü olduqda mən bütün mikrofonları bağlamışam. Yəni siz mikrofonları aça bilməyəcəksiniz. Təlimin sonlarına doğru əlinizi qaldırın, sadəcə hər hansı bir sözünüz, bizə fikriniz olduqda. Təlimin sonunda isə biz bütün mikrofonları açacaq və belə deyim, sizinlə artıq diyaloq keçəcəyik. Siz fikirlərinizi bildirəcəksiniz, şagirdlərimiz, müəllimlərimiz, valideynlərimiz. Beləliklə, mən başlayıram çox uzatmadan layihəmizə. İlk növbədə özümü təqdim eləmək istəyirəm. Çox müəllimlərimiz, şagirdlərimizin əksəriyyəti tanıyır. Adım Cəbrəli Yasəməndir. Təhsil Nazirliyinin 2017-ci ildən təhsil menecer kimi müsabiqəsində iştirak edərək Quba rayonu üzrə təhsil menecer seçilmişəm. 2019-cu ildən isə Şimal regionu üzrə koordinator kimi çalışıram. Təhsil institutunun Təhsil Texnologiyalar Mərkəzinin nümayəndəsi olaraqdan. Eyni zamanda özüm də müəllim kimi fəaliyyət göstərirəm. Bugün isə sizə Təhsil Nazirliyinin təşkil etdiyi təhsildə inkişaf və innovasiyalar üzrə 4-cü qrant müsabiqəsində qalib olan layihəm təhlükəsiz internet layihəsi çərçivəsində seminarı təqdim edəcəyik. Düşünürəm ki, layihə çox faydalıdır. Bugünün tələblərini və mövcud qarşılaşdığımız, üzləşdiyimiz bütün problemləri nəzərə alaraqdan bu layihəni yazdım və qalib oldum. Layihə, onu qeyd etmək istəyirəm ki, qrant müsabiqənin 4-cü istiqaməti olan təhsil alanlara psixoloji dəstəyin göstərilməsi və ümumi təhsil müəssisələrində əlverişli sosial-emosional mühitin yaradılması hansı ki, burada özündə fiziki, mənəvi, sosial və psixoloji zorakılıqdan, qısnamadan müdafiə edilməsinin təmin edilməsi, sosial şəbəkələrdən düzgün və səmərəli istifadə edilməsi, istiqamətləndirilməsi, şagirdlərdə müxtəlif sosial-emosional bacarıqların formalaşdırılması, özünü tanıma, özünü idarə etmə, düzgün ünsiyyət qurulması, müsbət təsir, məqsəd yönlülük, sosial şuur, ünsiyyətdə qərar qəbul etmə, empatiya bacarığının inkişaf etdirilməsi, və bu kimi şagirdlərdə emosional çətinliklərin ortaya çıxarılması, həll edilməsi üçün
əlverişli diyalog qurulması istiqamətində pedagoji heyətin bilik və bacarıqların inkişaf etdirilməsi, bura təhsil verənlər və valideynlər üçün xüsusi göstərişlərin, belə deyim də, metodiki məlumatların verilməsi, eyni zamanda burada onlara müəyyən istiqamətlər nəzərdə tutulur. Keçək layihəmizə, layihəmizdə nələr əhatə olunub? Bugün bilirik ki, uşaqlar və yeniyetmələr internetdə təhlükəsinin təmin edilməsi üçün onların internetin zərərli təsirlərindən qorunması həm dünyada, həm də Respublikamızda öndə gedən məsələlərdən biridir. COVID-19 pandemiyasının yarada biləcəyi təhlükələrdən qorunmaq üçün də maksimum dərəcədə yoluxma sayının azaldılması məqsədi ilə dünyada və eləcə də ölkəmizdə təhsil müəssisələrində tədris müvəqqəti olaraq dayandırılıb və distant təhsilə keçirilib. Və mövcud vəziyyət hələ də belə davam elədiyinə görə biz distant şəkildə təhsil davam elətdiririk. Eyni zamanda uşaqlar internetin təhlükəsinin təmin olunması üçün valideynlər də valideynlər qədər uşaqlarımız da özləri məsuliyyət daşıyırlar. Sürətli və sərhədsiz əlçatan olan internet sayəsində həyatımız əhəmiyyətli dərəcədə asanlaşıb deyə bilərik. Həm uşaqlar üçün, həm valideynlər, həm müəllimlərimiz üçün. Amma bu günləri internet özündə həm əyləncə, həm tədris vasitəsi olduğu kimi, həm də onun zərərli təsirləri də var. Bu internetdə uşaqların bu zərərli təsirlərdən qorunmaq üçün də biz onları düzgün istiqamətləndirməliyik. Kim istiqamətləndirməlidir? Təbii ki, valideynlərimiz, müəllimlərimiz və belə deyim, bütün təhsil sahəsində çalışan nümayəndələr. Lakin bunu bilirik ki, bu günləri təhsil müəssisələrində internet təhlükəsinin qorunması üçün xüsusi filtrlər olsa da, provayderlər buna məsuliyyət daşısa da, bu günləri uşaqlar evdən distant təhsilə qoşulurlar və təəssüf olsun ki, bu günləri biz bütün evlərdə tam şəkildə internetin filtrlənməsi məsələsinə zəmanət verə bilmir heç bir provayderlərdə. Ona görə də istənilən halda uşaqların qarşısına zərərli kontentin çıxması, onların bu kontentin üzə qalması belə deyim, aktual məsələlərdəndir. Və yaxud da müxtəlif internet qruplarda orada məlumatın filtrdən keçib gəlməsi sual altındadır. Və ona görə də biz əlimizdən gələn etməliyik ki, həm uşaqlar, həm müəllimlərimiz, həm bizim valideynlər marifləndirilsinlər ki, bu istiqamətdə hər hansı bir onlar üz-üzə qaldıqda belə təhlükələrlə düzgün istiqamət seçə bilsinlər. Və layihəm vasitəsilə də Quba rayonu üzrə internet təhlükəsi mövzusunda marifləndirici təlimlər həyata keçirməklə bu istiqamətdə düşünürəm ki, mövcud problemin arada qaldırılmasında dəstək olacağım və inanıram ki, bu günləri burada iştirak edən bizim müəllimlərimiz, şagirdlərimiz və valideynlərimiz özlərinə aid olan məlumatı buradan götürəcəklər və qeydən aparacaqlar və onlar üçün təbii ki, bu faydalı olacaq. Sözü çox uzatmaq istəmirəm. Vəli müəllim, buyurun, artıq təlimat hissəsini siz keçin, məlumatlandırın ki, bizim iştirakçılarımız özləri də görsünlər, bilsinlər, nələrlə üz-üzə qala bilərlər. Belə, təşəkkür edirəm hamınıza. Təşəkkür edirəm Yasəmən xanım, çox sağ olun sözü mənə verdiyiniz üçün. Mən ilk öncə çıxışım haqqında ilkin ötəri məlumat vermək istəyirəm. Əslində, mənim çıxışımı iki hissəyə bölmək olar. Birinci hissədə mən əsasən texniki məsələlərdən danışacağım və kiber təhlükələri təsnif eləməyə çalışacağım ki, biz gündəlik həyatımızda hansı kiber təhlükələrlə üzləşirik və həmin kiber təhlükələrdən özümüzü və sevdiklərimizi necə qoruya bilərik. Bu, mənim çıxışımın birinci hissəsi olacaq. Çıxışımın ikinci hissəsinə keçərkən isə sizə ümumiyyətlə az yaşlılara, yəni burada məktəb yaşında olan şagirdlərimiz, 15 yaşlılar əsasən diqqət mərkəzində olur. 15 yaşlılara kiber təhlükələrin və ümumiyyətlə informasiya texnologiyalarının zərərlərindən danışmağa çalışacağam. İlk öncə istərsəniz ekran paylaşımı, Yasəmən xanım, ekran paylaşımı varmı zəhmət olmasa təsdiqləyin. Hələ bizim təqdimat açılmayıb, amma sizin ekranı görürəm mən. Təbii ki, bəli, əsas ekran görünməkdir, çünki birinci, dediyim kimi, digər hissədən başlayacağım.
Deməli, əziz şagirdlər, ilk öncə sizi xəbərdar eləmək istəyirəm. Çıxışımın təxminən bir 40 dəqiqəsi sırf sizdən bəhs eləyir, yəni sizin üzləşə biləcəyiniz texniki problemlərdən və kiber təhlükələrdən. Qalan 20 dəqiqəlik çıxışımız isə valideynləri maraqlandırır və mən həmin 40 dəqiqədən sonra təxminən bir 5 dəqiqə pauza eləyəcəm və həmin vaxt ərzində siz valideynlərinizi dəvət edirsiniz. Çıxışın qalanını onların izləməyi daha məsləhətdir. Çünki orada artıq, belə deyək, valideynlər üçün maraqlı olan məsələlər var. Həmin hissəyə siz özünüz də baxmaya bilərsiniz. Amma əgər valideynləriniz yanınızda deyilsə, təbii ki, o hissəni də özünüzün izləməyi faydalıdır ki, bu məlumatı kimsə götürsün. Beləliklə, əziz iştirakçılar, ilk öncə qeyd edeyim ki, bizim çıxışımız bəhs eləyir fərdi şəxslərin kiber təhlükəsizliyindən. İlk öncə fərdi şəxslər kimdir? Fərdi şəxslər burada mənəm, sizsiz, hər hansı bir bankın müdürüdür, hər hansı bir müğənnidir, artistdir və ya hər hansı bir siyasi xadimdir. Hər kəs, yəni yaşayan hər kəs kiber təhlükənin qurbanı və hədəfi ola bilər. Təbii ki, kiber təhlükələr təkcə fərdi şəxsləri maraqlandırmır. Məsələn, elə kiber hücumlar var ki, bunlar bir şəxsi yox, bütöv bir ölkəni, bütöv bir təşkilatı və ya hər hansı bir bankı və ya müəssisəni hədəf ala bilirlər. Təbii ki, bizim mövzumuz bu deyil. Bunlar haqqında çox qısa danışacaq və mən sizə əsas öyrədəcəm ki, siz özünüz, şəxsən özünüzü bir fərd olaraq bu kiber təhlükələrdən necə qoruya bilərsiniz və ən azından siz hər hansı bir kiber hücuma məruz qaldığınız zaman bu kiber hücumu təsnif edə bilərsiniz. Axı, mənə necə bir kiber hücum tətbiq olunur və mən bu hücum qarşısında nə etməliyəm? Bunlar haqqında ətraflı məlumat alacağıq. Və burada iki aydınlaşdırılmalı olan mövzu var. Mən Vəli Əliyev təlim ərzində ilk öncə aydınlaşdırmağa çalışacaq ki, axı, kiber hücum və kiber təhlükəsizlik nədir? Sonra da aydınlaşdırmalıyıq ki, bu kiber hücumlar fərdi şəxsləri niyə hədəf alır? Çünki bugün çoxumuzun beynində belə bir məsələ var ki, mən kiməm? Yəni, mən nə qədər maraqlı ola bilərəm kiblərəsə ki, onlar mənə qarşı kiber hücum həyata keçirsinlər. Amma indi bu seminarın sonunda görə biləcəksiniz ki, kiber hücumlar təkcə sizə qarşı yox, bir çox qurumlara qarşı da həyata keçirilir və siz həmin qurbansınız, bəli. Yəni, həmin təşkilata qarşı edilən hücumda siz qurban rolunda olursunuz. Yəni, sizin üzərinizdən həmin təşkilata hücum olunur. Bu xəritə yəqin ki, hal-hazırda sizin ekranlarınızdadır. Bu xəritə interaktiv olaraq, yəni anlıq olaraq bu dəqiqə dünya üzərində dünya ölkələrinin bir-birlərinin qarşı etdikləri kiber hücumları göstərir. Burada atılan xətlər ölkələrin bir-birlərinə etdikləri kiber hücumları təmsil edir. Baxın, bu gün ərzində, sadəcə bu gün ərzində 4 milyon 964 min hücum olub və bu hücumlar da durmadan artır rəqəmlərə fikir verirsinizsə. Bəs bu hücumlar ilk öncə baxaq görək hardan həyata keçirilir. Məsələn, bugün mənzərə bir qədər fərqlidir, amma biz hər gün bura girdiyimiz zaman görürük ki, hücumların əksəriyyəti Amerika Birləşmiş Ştatlarından həyata keçirilir. Bunun da təbii ki, obyektiv səbəbləri var. Məsələn, bu kiber hücumlar əsasən gecə saatlarında həyata keçirildiyi üçün bu dəqiqə Amerika üçün gecədir. Bizdə gündüz olur, yerin o bir tərəfindədirlər, bunu hamınız bilirsiniz. Ona görə də gecə həmin pis olanlar otururlar və cürbəcür ölkələrə qarşı kiber hücumlar həyata keçirirlər. Bunu bir dəqiqə yaxın izləyəndən sonra ən çox hücuma məruz qalan ölkələri də görə bilərik. Burada bu dəqiqə mənzərə fərqlidir, amma mən bu xəritəni izləyən biri olaraq sizə deyə bilərəm ki, ən çox hücuma burada məruz qalır Türkiyə, İsrail, Singapur və Hindistan kimi ölkələr. Bir də təbii ki, Avropa ölkələrinə tez-tez kiber hücumlar həyata keçirilir. İndi soruşa bilərsiniz ki, yaxşı, bəs niyə Afrikaya misal üçün o qədər çox kiber hücum olunmur və ya niyə Cənubi Amerikaya bir o qədər kiber hücum olunmur? Məsələn, burasındadır ki, heç bir kiber hücum məqsədsiz deyil. Yəni, onların hansısa bir məqsədləri var. Bilirsiniz, yəni biz bugün informasiya dövründə yaşayırıq. Ola bilsin ki, hansısa bir məlumatı əldə etmək üçün hansısa bir serverlərə sızılır və ya hansısa bir bank hesablarından qanunsuz transfer əməliyyatları, yəni hansısa bir pulun başqa bir bank hesabına qanunsuz köçürülməsi aparılır və s. Yəni bunlar cürbəcür məqsədlərlə edilən kiber hücumlardır. Baxın, hal-hazırda Türkiyəni vurdular, Vietnamı vurdular və cürbəcür. Yəni bu interaktiv olaraq hal-hazırda baş verən proseslərdir. Aşağıda isə siz görə bilərsiniz ki, atılan kiber qəlpələr, belə deyək, dırnaq arasında əsasən 3 qrupa bölünə bilir. Birinci qrupda biz danışırıq malware dediyimiz, ingilis dilində malicious software, yəni zərərli proqram dediyimiz həmin o malware tipli hücumlardır. Bu hücumlar zamanı, indi biz ətraflı slayd ərzində məlumat verəcəyik, ölkələr bir-birlərinə və bir-birlərinin kompüterlərinə, sistemlərinə zərərli proqramlar ötürürlər ki, bununla öz məqsədlərinə
nail olsunlar. İkincisi phishing diye. Phishing de ise buna esasen aldatma metoduyla hackleme deyirlər. Bu metodda ise onlar bir-birlerini aldatıp hansısa bir telelərə salmağa çalışırlar. Baxın bugün bizim hər birimiz phishing'e məruz qalırıq. Telefonumuza gələn mesajlar, telefon uda bilərsiz və ya pulsuz nəsə qazana bilərsiz tipində olan bir çox mesajlar əslində phishing'dir. İndi təlim ərzində biz bu phishing'lər haqqında daha ətraflı məlumat alacağıq. Nəhayət, üçüncüdə isə exploit'dir. Exploit nədir? Exploit əslində ingilis sözü olub istismar etmək deməkdir. Yəni exploit zamanı isə hər hansı bir ölkə başqa bir ölkənin resurslarını, yəni kompüterlərini mi deyək, yavadanlıqlarını mı deyək, öz məqsədi üçün istismar eləyir. Bu da adlanır exploit. Sözü çox uzatmadan gəlin görək axı bu xəritə üzərində ölkələr bir-birlərinə hansı kiber hücumları həyata keçirirlər. Vaxtınızı çox almıram və mən slaydıma geri dönürəm. İlk öncə bu slayd ərzində kiber hücumlara keçməzdən əvvəl IT-nin gündəlik həyatımızdakı rolu və yaratdığı sadəliklərdən qısaca danışacağam və misallar göstərərək sizə deməyə çalışacağam ki, əslində sadəlik kimi gördüyümüz məsələlər bizi təhlükə altında qoyan məqamlardır. Bunların hamısı haqqında ətraflı məlumat verəcək. Şəxsi məlumatlarımızın internet üzərində istifadəsindən danışacaq və bundan sonra siz kim sizdən nömrənizi və e-mailinizi istədi iki dəfə düşünəcəksiniz. Mənim məlumatlarıma qulaq asandan sonra, çünki həqiqətən də həmin verdiyiniz telefon nömrələri və elektron poçtlar xeyirli olmayan, yəni səmimi olmayan məqsədlərlə geniş şəkildə istifadə olunur. Bunun haqqında da sizə geniş məlumat təqdim eləyəcəm. Və biləcəksiniz ki, həqiqətən də qorxmaq üçün səbəbimiz var. Üçüncüdə isə IT sistemlərində məlumatların qorunma səviyyələrindən danışacağım və burada siz məlumatlı olacaqsınız ki, hər hansı bir kompüter sistemi sizi necə tanıyır və həmin məlumatları, sizə məxsus olan sirləri necə tutur? Yəni, hansı identifikasiyalar əsasında o tanıyır ki, məhz onunla təmasda olan sizsiniz və ya başqa biridir. Növbəti isə biz kiber təhlükələri təsnif eləyəcəyik və cürbəcür kiber təhlükələr haqqında sizə bir-bir məlumat verəcəm və 2020-ci ilin ən aktual olan 8 kiber təhlükəsinin hamısını tanıyacaq və siz bunlarla üzləşəndə artıq biləcəksiniz ki, sizə qarşı hansı tipdə bir kiber hücum həyata keçirilir və bunun qarşısında nə etmək lazımdır. Çox maraqlı və informativ bir təlimdir. Yorulmayacaqsınız və ümid edirəm ki, çox şey öyrənəcəksiniz bu təlimi bitirəndən sonra. Və nəhayət sonda mən sizə məsləhətlər verəcəm ki, bir təhlükədən necə qorunmaq olar və sizə tətbiq olunan kiber hücumun tipinə görə öz müdafiə strategiyanızı necə seçməlisiniz. İlk öncə gəlin IT-nin, yəni informasiya texnologiyalarının gündəlik həyatımıza gətirdiyi sadəliklərdən danışaq və bu sadəliklərin bizə həm də gətirdiyi risklərdən danışaq. Gəlin hamımızın tanıdığı bir misal üzərindən başlayaq. Məsələn, hamımız bilirik ki, supermarketə getdiyimiz zaman həmin supermarketdə biz alış-veriş edirik və alış-veriş edərkən mallar kassaya gətirilir və heç kim o malların qiymətlərini hesablamır, maşınlar özləri QR kodlara baxırlar, qiymətləri hesablayırlar, qiymətləri toplayırlar və nəhayət siz plastik kartınızı uzadırsınız. Həmin plastik kartdakı məvacib, yəni məbləğ, həmin malların dəyəri qədər oradan çıxarılır. Bu çox yaxşı bir haldır, bu çox gözəldir, növbələr gözləməkdən bizi qoruyur. Marketdə işimizi tez həll edə bilirik, amma burada çox riskli bir məsələ var. Təsəvvür edin ki, əgər bugün biz toxunuşsuz, yəni ödəmədən danışırıqsa, hansısa plastik kartlar uzaq məsafədən ödəməyə imkan verirsə, bunu hamınız bilirsiniz. Bəzi kartlarımız hətta qurğuya yaxınlaşdırılarkən qurğunu tanıyır və ödəmə əməliyyatını həyata keçirir və deməli burada problem var. Burada problem ondan ibarətdir ki, əgər siz həmin kartı bilərəkdən və ya bilməyərəkdən bir dələduza versəniz, həmin dələduz həmin kartınızı götürüb, əlində bir dəfə fırladır və sizin heç nədən xəbəriniz olmur, kartı sizə qaytarır və həmin dələduz əgər sizin şifrənizi də bilirsə, gülümsəyərək sizdən şifrənizi də soruşursa və siz düşünürsünüz ki, o şifrə ilə o kartla heç nə edə bilməz, onsuz da kart sizdədir və həmin dələduz əlindəki xüsusi avadanlıq sayəsində sizin bank hesabınıza keçir və elə əlinə götürdüyü kartdan sizin yerinizə ödəniş edir və sizin bundan heç bir xəbəriniz də olmur. Bu cür belə bir risklə qarşı-qarşıyayıq. İndi isə gəlin başqa bir məsələdən danışaq. Sürətli məlumat əldə etmək xəstəliyimiz. Xəstəlik deyirəm mən buna, çünki hər hansı bir yeni bir məlumat olan kimi biz deyirik ki, onu ilk öncə qəbul edək. Amma yadda saxlamaq lazımdır ki, tez gələn məlumat hər zaman doğru məlumat olmur. Baxın, təsəvvür eləyək ki, hər hansı bir təxribat xarakterli xəbərin ölkə ərazisində yayılmasını istəyən bir qrup insanlar var və həmin xəbəri gözəl bəzəyirlər,
düzəldirlər və siz də həmin xəbərə qarşı bir növ özünüzü aç hiss edirsiniz və həmin xəbəri görən kimi onu oxuyursunuz, onu paylaşırsınız və onu yayırsınız. Bugün sosial media hesablarımız o qədər güclü alətlərdir ki, həmin yanlış və təxribat xarakterli xəbərləri də biz çox sürətlə, hətta doğru xəbərlərdən daha böyük bir sürətlə öz aramızda yayırıq və nəyə səbəb olduğumuzu heç özümüz belə dərk eləmirik. Bütün bunlardan danışarkən əslində biz dünya səviyyəsindən biraz daha gerideyik. Məsələn, Singapurda yeni alışveriş mərkəzləri var ki, bu alışveriş mərkəzlərinə fərd girir, yəni alışveriş etmək istəyən adam girir. Vitrinlərin arxasına quraşdırılmış kameralar həmin adamların üzlərini oxuyur, üz ifadələrini oxuyur və həmin o malın qiymətini üz ifadəsi əsasında onun bank hesabından çıxır. Yəni siz sadəcə olaraq vitrindən malları yığırsınız, sizin bank hesabınız da həmin o malların qiymətlərinə uyğun olaraq bir-bir məbləğlər azalır. Yəni bu cür inkişaf etmiş texnologiyalar belə var. Və təbii ki, burada sizin üz ifadənizdən tutmuş, sizin pin kodlarınız, parollarınız hamısı sizin şəxsi məlumatlarınızdır və biz bu şəxsi məlumatlarımızdan internet üzərində yerli yersiz istifadə edirik. Məsələn, mən həmişə bu mövzuya başlayanda belə deyirəm ki, bir 20 il əvvəl siz bir xanımdan telefon nömrəsini istəsəydiniz, yəni heç də xoş olmayan bir mənzərə yaranardı, amma bugün Google bizim hər birimizdən telefon nömrəsi istəyir və biz heç çəkinmədən sevə-sevə həmin telefon nömrələrimizi Google'a yazırıq və ya elektron poçtlarımızı istəyən saytlar var. Heç düşünmədən bu elektron poçtları həmin o serverlərə etibar eləyirik. Amma niyə? Yəni biz onlara nə qədər güvənə bilərik? Məsələn, sizə başqa bir misal göstərim. Təsəvvür edin ki, hər hansı bir xəbər saytından maraqlı bir xəbər oxuyursunuz. Xəbər sizin gündəminizə uyğundur. Məsələn, müharibə ilə bağlıdır və ya torpaqlarımızın azad olunması ilə bağlıdır. Və xəbər saytı sizi məmnun etdikdən sonra sizə deyir ki, olarmı ki, mən sizin elektron poçtunuzu və telefon nömrənizi götürüm və xəbərləri sizə anlıq olaraq çatdırım. Yəni, sizə WhatsApp qrupları ilə və ya elektron poçta xidmət edeyim. Siz də təbii ki, xoş xəbəri oxuduğunuz üçün bununla razılaşırsınız və həmin sayta öz telefon nömrənizi və ya öz elektron poçtunuzu etibar edirsiniz. Və iki gün üzərindən keçir, bir də görürsünüz ki, xəstəxanadan sizə bir mesaj göndərilib ki, bəs bizim xəstəxanamızda kampaniya var. Əgər siz də bu kampaniyadan yararlanmaq istəyirsinizsə, bizə müraciət edin. Sual olunur, xəstəxana sizin telefon nömrənizi hardan bilir? Və təbii ki, burada həmin o sizin etibar etdiyiniz xəbər saytı heç də masum deyil, yəni günahsız deyil. Deməli, həmin xəbər saytı sizin kimi minlərlə insandan topladığı telefon nömrəsini hansısa bir ödəniş qarşılığında həmin o xəstəxanaya və ya hospitala o informasiyaları satdı və həmin hospitalda sizinlə çox rahat əlaqə qura bildi. Və burada sual olunur, şəxsi məlumatlarımız internet üzərində nə qədər təhlükəsizlikdədir? Yəni biz kimlərəsə elektron poçt və ya e-mail veririk, düz mü edirik, yoxsa səhv mü edirik? Məsələ burasında ki, burada həmin qurumun nüfuzu çox vacib və əhəmiyyətlidir. Məsələn, siz elektron poçtunuzu və ya telefon nömrənizi Google kimi böyük bir quruma etibar edirsinizsə, burada bir problem yoxdur. Çünki Google əslində elə böyük bir qurumdur ki, onun sizin məlumatlarınızı satmaqla bağlı bir marağı yoxdur. Çünki onun gəlir mənbələri çoxdur və sizin telefon nömrəniz onun üçün maraqlı deyil. Amma əgər bu balaca bir saytdırsa, mənim az öncə danışdığım kimi balaca bir qurumdursa, bəli, təhlükə var. Həmin adam və ya həmin o şəxslər sizin şəxsi məlumatlarınızı sataraq əlavə qazanc əldə eləyə bilərlər. Düşünürəm ki, bu mövzuda sizin marağınızı və mövzunun aktuallığını sizin diqqətinizə çatdıra bildim. Və təbii ki, hər şey o qədər asan deyil. Bizim xeyrimizə işləyən bəzi qurumlar da var və həmin qurumlar bizə müdafiə vəd edirlər və indi gəlin biz bu müdafiənin pillələrindən danışaq. Yəni onlar bizim şəxsi məlumatlarımızı qorumaq üçün internet üzərində hansı işləri görürlər? Yəni məsələn bizim məlumatlarımız nə qədər etibarlı əllərdədir? Gəlin bundan əyani misallar üzərində danışaq. Ümumiyyətlə hazırki dövrdə biz two-factor security və ya three-factor security-dən danışa bilərik. Yəni iki ölçülü təhlükəsizlik və ya üç ölçülü təhlükəsizlik deyə bunları qruplaşdıra bilərik. Və təbii ki, bir ölçülü təhlükəsizlik də var. Bunlar nə deməkdir? Birinci növ təhlükəsizlikdə what you know dediyimiz, yəni nə bilirsən dediyimiz bir təhlükəsizlik səviyyəsidir. Bu təhlükəsizlik səviyyəsinə aid edilir sizin parollarınız, şifrələriniz, gizli suallarınız, gizli sözləriniz və bunlar hamısı birinci səviyyəli təhlükəsizliyə aiddir. Yəni, ibtidai səviyyədə kompüter sizin həmin o açar sözü bilib-bilmədiyinizə görə sizi sistemə buraxır və ya buraxmır. Məsələn, parol qoymaq birinci səviyyədə təhlükəsizlikdir. Yəni, siz hər hansı bir yerə parol qoyursunuz və sistem baxır, görür, əgər siz bu parolu doğru bilirsinizsə sizi içəri buraxır, parolu doğru bilmirsinizsə sizi içəri buraxmır.
Bu yaxşıdır, amma tam etibarlı deyil. Ona görə də bir çox sistemlər, xüsusilə banklar ikinci pilləli təhlükəsizlikdən də istifadə edirlər. Məsələn, plastik kartlar. İki pilləli təhlükəsizlikdə isə ikinci pillə what you have dediyimiz, yəni səndə nə var dediyimiz təhlükəsizlik pilləsidir. Məsələn, biz plastik kartımızı götürürük, bankomata yaxınlaşırıq. Əgər biz plastik kartımızı bankomata salmasaq, bankomat bizi tanımır. Fikir verin, bizim əlimizdə hansısa bir alət və ya bir kart və nəsə olmalıdır ki, bankomat bizi tanısın. Yəni buna deyirlər what you have, yəni səndə nə var səviyyəsində təhlükəsizlik. Və bu banklar tərəfindən çox geniş istifadə olunur və təbii ki, tək istifadə olunmur. Məsələn, özünüz bilirsiniz ki, plastik kartı salandan sonra orada şifrə də daxil edilməlidir və bu şifrə ilə, yəni birinci səviyyəli təhlükəsizliklə kart, yəni ikinci səviyyəli təhlükəsizlik orada birlikdə tətbiq olunur. Yəni ikisini bir yerdə istifadə edirik özümüzü qorumaq üçün. Bu etibarlıdır mı? Etibarlı olardı əgər nəvə nənəsinin kartını oğurlayıb bankomatdan pulu çıxartmasaydı. Gördüyünüz kimi əgər nəvə nənəsinin kartını oğurlayıb aparıb bankomatdan pulu çıxara bilirsə, deməli ikinci səviyyəli təhlükəsizlik heç də etibarlı deyil və ona görə bizim üçüncü səviyyəli təhlükəsizlik dediyimiz what you are dediyimiz üçüncü səviyyəli bir təhlükəsizlik səviyyəsinə ehtiyacımız var. Bu necə işləyir? Üçüncü səviyyəli təhlükəsizlik sizin hər hansı bir əlamətinizi də İdentifikator kimi götürür. Məsələn, sizin barmaq iziniz, gözünüzün rəngi və ya torluq işığınızın quruluşu və ya hər hansı bir başqa əlamət. Məsələn, belə deyək, ürək döyüntüləriniz və s. Yəni, bu əlamətlər çox ola bilər. Yəni, sizə məxsus olan hansısa bir əlamət. Və buna deyirlər artıq üçüncü səviyyəli təhlükəsizlik. Bunun ən yaxşı misalını smartfonlarımızın arxa hissəsində quraşdırılmış barmaq izi skanerlərində görə bilərik. Yəni, həmin barmaq izi skanerləri sizin əlinizin izinə görə telefonun açılıb açılmamasını təmin edir. Və burada təbii ki, sual olunur, bunlar nə qədər təhlükəsizdir? Yəni, bu qədər təhlükəsizlik tədbiri varsa biz narahat olmalıyıq mı? Təbii ki, olmalıyıq. Çünki yadına saxlamaq lazımdır ki, heç bir təhlükəsizlik bariyeri aşılmaz deyil. Yəni, bugün kiber dünyada istənilən bir təhlükəsizlik bariyerini aşmağın bir yolu var. Yəni, siz istəyirsinizsə barmaq izi istifadə edin və ya gözünüzün torluq işasına görə skanerə istifadə edin və ya üz ifadəsinə görə o bariyerləri aşmağın əlbət ki, bir yolu var. Bəs yaxşı, necə eləmək olar ki, biz özümüzü həqiqətən də təhlükəsizlikdə hiss eləyək? Bunun ən yaxşı yolu, baxın, burada da qeyd olunduğu kimi 3D security, yəni 3 ölçülü təhlükəsizlikdir. Məsələn, 3 ölçülü təhlükəsizliyi bugün istifadə edir Facebook, Google, ən sadə variantda onlar istifadə edirlər. Məsələn, hamınız bilirsiniz ki, Google hesabınıza və ya Facebook hesabınıza daxil olarkən, əgər siz 3 ölçülü təhlükəsizliyi aktivləşdirmisinizsə, sizin telefonunuza hər hansı bir kod gəlir və həmin kodu daxil etməsəniz, sizə sistemə giriş üçün icazə verilmir. Məhz buna biz deyirik 3 ölçülü təhlükəsizlik. Və təbii ki, 3 ölçülü təhlükəsizlik ilkin variantıdır. Burada bəzən olur ki, mərtəbəli təhlükəsizlik sistemləri qurulur. Yəni, hər bir mərtəbədə olan şəxsin müəyyən bir tip məlumatlara girişinə icazə verilir və digər məlumatlara girişinə icazə verilmir. Bu da nə ilə bağlıdır? Əgər kiminsə şəxsi məlumatları oğurlanırsa, bütün sistem oğurlanmasın. Yəni, sistemin müəyyən bir hissəsi ən azından oğurlansın, sistemin qalanı təhlükəsiz qalsın. Yəni, bu kimi xüsusi, yəni advanced dediyimiz irəliləmiş təhlükəsizlik sistemlərindən də istifadə edirlər. Və gündəlik həyatımıza qayıtsaq, biz hansı təhlükəsizlik sistemindən istifadə etsək, daha çox özümüzü safe, yəni güvənli hiss edərik. Təbii ki, burada cavab vermək çətindir, burada situasiya nasıldır. Baxın, təsəvvür edin ki, əgər siz internetdən gələ biləcək təhlükələrə qarşı qorunmaq istəyirsinizsə, barmaq izi skanerləri və ya üz skanerləri gözəl variant ola bilər. Yəni, onlardan istifadə edə bilərsiniz. Çünki internetdən gələn bir təhlükənin sizin barmağınızı skanerə toxundurmaq kimi bir imtiyazı yoxdur. Amma əgər sizin həmin o pis oğlanlar yanınızdadırsa, məsələn, telefonunuzu gecə kiminsə yanında qoyub yatırsınızsa, bu zaman barmaq izi skaneri ən axırıncı variantınız olmalıdır. Çünki təbii ki, siz yatanda kimsə sizin barmağınızı telefonunuza toxundurub, telefonunuzu asanlıqla şifrədən çıxara bilər. Yenə də deyirəm, burada heç bir təhlükəsizlik bariyeri keçilməz deyil. Əsas odur ki, ağıllı istifadə etmək lazımdır onları. Bir-biri ilə əlaqəli şəkildə istifadə edək və çalışaq ki, heç vaxt şəxsi məlumatlarımızı bir təhlükəsizlik bariyerinə etibar eləməyək. Yaxşı olar ki, ikisi və ya üçü birlikdə fəaliyyət göstərsinlər. Bu, daha etibarlıdır. Necə ki, banklar belə eləyir. Həm plastik kartınızı, həm də şifrənizi götürürlər. Və indi isə gəlin, mövzunun ən can alıcı hissəsindən danışaq. 2020-ci il üçün, yəni bu ən son məlumatdır, bütün insanlığın qarşı-qarşıya olduğu 8 müxtəlif kiber təhlükə var.
Bakın ben az önce size slaytı gösterende, hemen slaytta siz gördünüz ki ölkələr bir-birlərinə müxtəlif cür kiber hücumlar edirdilər və bu həmin kiber hücumların təsnifidir. Yəni bu 8 növ kiber hücum ölkələr arasında bu dəqiqə 2020-ci ildə həyata keçirilir və bəziləri var ki bunların həqiqətən amma həqiqətən təhlükəlidir və fəsadları bizim hətta özümüzə belə təsir eləyə bilir. İlk olaraq birinci kiber təhlükəmiz malware adlandırılır. Malware ingilis dilində malicious software, yəni zərərli proqram deməkdir. Malware'lərin özünün təsnifatına baxdığımız zaman, malware adı altında əslində bir çox proqramların və bir çox zərərli yazılımların, yəni kodların toplandığını görə bilərik. Malware'lər öz içində nəyə ehtiva edir? Kompüter viruslarını, spyware dediyimiz casus proqramlarını, adware dediyimiz reklamçı proqramları, hansı ki başımızı beynimizi xarab eləyən həmin o reklamları adware'lər verir. Bir də Troyan atları və Worms dediyimiz şəbəkə soxulcanları. Yəni bunların hamısı malware dediyimiz həmin o malicious software, yəni zərərli proqramın tərkib hissələridir. Gəlin bunlarla bir-bir tanış olaq və görək bunlar necə işləyirlər. Məsələn, biri kompüter viruslarından danışırsa, o elə bir proqramdan danışır ki, onun işi sadəcə sizin kompüterinizə daxil olub, fayllarınıza, şəkillərinizə, videolarınıza sadəcə zərər verməkdir. Yəni virusların işi odur ki, sizin kompüterinizə düşür və kompüterinizi işləməz hala gətirir. Təbii ki, burada onu sizin kompüterinizə göndərənin də öz məqsədi var. Burada məqsədlər çoxdur. İndi mən zaman-zaman onlardan sizə danışacağam. Amma ümumiyyətlə bilin ki, kompüter viruslarının tək işi odur ki, sizin kompüterinizdə olan faylları və ümumiyyətlə sistemin özünü işləməz bir hala gətirsin. Yəni sisteminizə zərər vursun. Ondan sonra daha təhlükəli olan bir proqramlardan danışaq, bir qrup proqramlardan. Bunlara spyware deyirik. Spyware, spy casus proqramlarıdır. Bunların effektini heç vaxt müşahidə edə bilmirsiniz. Yəni, əgər sizin kompüterinizdə hər hansı bir casus proqramı varsa, siz bunu tuta bilməzsiniz. Və hətta bugün onlar elə ağıllı hazırlanırlar ki, elə gözəl dizayn olunurlar ki, siz heç bilmirsiniz ki, onlar casus proqramlarıdır. Məsələn, gəlin bu casus proqramları haqqında hamımızın gündəlik həyatından bir misal deyim. Görün, biz nə qədər təhlükə altındayıq əslində. Baxın, axşam oturursunuz ailəcə yeni televizorun alınması məsələsini müzakirə edirsiniz və müəyyən bir modellərin adını çəkirsiniz. Samsung ola bilərdi, GVC, Toshiba belə modellər sayırsınız və səhər açılır, Facebook'u açırsınız və bir də görürsünüz ki, televizor reklamları Facebook'da dolub. YouTube'a girirsiniz, YouTube'da qarşınıza sırf televizor reklamları çıxır. Və ya başqa saytları açırsınız, ancaq sizi televizor reklamı qarşılayır. Axı niyə? Və deməli sizin məlumatlarınız kimsə tərəfindən oğurlanır. Əslində baxın mən az öncə qeyd eləmişdim ki, Google məsumdur və ya Samsung məsumdur. Əslində heç bir məsum deyil. Onların hamısı Big Data dediyimiz böyük bir data mərkəz üçün işləyirlər və bu data mərkəzin də əslində xoş niyyəti odur ki, sizdən hər hansı sifarişlər haqqında məlumatları toplayıb onu reklam qurumlarına satsınlar. Yəni reklamları heyf olmasın, malları heyf olmasın deyə sizdən əvvəlcədən məlumat toplayırlar. Yəni görək kimin tutaq ki, xaladelnikə ehtiyacı var, kimin telefona ehtiyacı var, kimin nəyə ehtiyacı var. Bunu nə ilə təmin edirlər? Baxın, bu spyware dediyimiz casus proqramlar sayəsində. Bunlardan qaçmaq mümkün deyil. Bugün hər birimizin telefonunda, kompüterində və ya hansısa bir elektron qurğusunda spyware-lər var və siz bundan qaça bilmirsiniz. İnanmırsınızsa, yəni bu axşam hansısa bir televizor və ya kompüteri müzakirə edin, səhər onun reklamlarını görə biləcəksiniz. Və təbii ki, spyware-lər daha təhlükəli məqsədlərdə xidmət edə bilir. Əgər sizin parolunuzu qırmaq mümkün deyilsə, onda sizin kompüterinizə və ya telefonunuza əvvəlcədən spyware ötürülür. Spyware bir həftə ərzində orada yaxşıca işləyir. Sizin hansı saytlara girdiyinizi, kimlərlə danışdığınızı, orada hansı parollar istifadə etdiyinizi öyrənir və bunu öz bossuna ötürür, yəni müdürünə. Onun müdürü də səhərsi gün sizə elə bir proqram hazırlayıb göndərir ki, o proqram sizin şifrələrinizi çox rahatlıqla aça bilir və bunun hamısını spyware təmin edir, yəni casus proqramları. Və bundan sonra bizdə gəlir AdWords-lər. AdWords-lər reklamçı proqramlardır. Adları xoş görünə bilər, amma bəzən həqiqətən də zəhlətökən ola bilirlər. Niyə belədir? Çünki reklamdan heç birimizin xoşu gəlmir. Məsələn, ən azından televizorda reklam başlayanda kanal dəyişməyən düşünürəm ki, yoxdur. Mən də dəyişirəm. Və burada niyə biz reklam proqramlarını sevmirik? Çünki reklam proqramları sizin kompüterinizə düşür və sizi reklama baxmağa məcbur edir. Yəni ekranda reklam 5 saniyə saxlayır ya 10 saniyə saxlayır. Ya nə qədərsə ki siz o reklama baxmağa məcbur olursunuz və bəzən vəziyyət daha dəhşətli olur. Məsələn, elə
reklamlar var ki, onlar bu dəqiqə Google tərəfindən qadağan olunub, göstərilmirlər. Məsələn, narkotik maddələrin reklamları, silah reklamları və ya hər hansı bir belə deyək, açıq-saçıq təsvirlər, bunlar Google tərəfindən qadağandır, bilirsiniz. Amma əgər kompüterinizə AdWord yüklənibsə, yəni reklamçı proqram yüklənibsə, o belə deyək, bariyerlərə məhəl qoymur və sizin ekranınıza ürəyi nə istəyirsə çıxara bilir. Ona görə də həqiqətən də risk altındayıq bu cəhətdən AdWord-lərdən. Və qeyd edeyim ki, yenə də indi mühazirəmizin sonrasında özünüz də görəcəksiniz ki, bunların heç biri tək işləmirlər. Hamısı bir-biri ilə əlaqəlidir. Məsələn, AdWord Spyware ilə əlaqəlidir, Spyware forumlarla əlaqəlidir. Hamısı bir-birləri ilə əlaqələnib kompleks şəkildə sizə təsir edirlər. Gələk danışaq Troyan atlarından. Troyan atları nədir? Yəqin ki, Troya atı haqqında hamınızın məlumatı var. Troya atı nə idi? Deyirik ki, deməli, bir at idi, içərisi dolu idi əsgərlərlə, qalanın içərisinə qoyulurdu. Niyə qoyulurdu? Çünki elə bilirdilər ki, həmin atı atıb gediblər. Onlar da həmin atı qənimət kimi gətirib qoyurdular qalanın içərisinə və gecə əsgərlər həmin atın içindən çıxırdılar və qalanı zəbt edirdilər. Bu ssenarini hamınız bilirsiniz. Troya atları məhz bu prinsiplə işləyir. Yəni siz hər hansı bir məsum proqramı yükləyirsiniz, sonra həmin məsum proqramın içərisindən spyware-lər çıxır, adware-lər çıxır və ya viruslar çıxır və s. və s. Və ya onlar internetdən çağırıb öz qohum qardaşlarını yığırlar və sizin kompüterinizin üzərində yaxşı bir ziyafət çəkirlər. Bu da ola bilir. Və nəhayət wormlar. Worm nədir? Worm əslində ingilis dilindən tərcümədə soxulcan deməkdir. Soxulcanlar şəbəkə soxulcanlardır. Digər proqramlardan fərqli olaraq onlar bir kompüter üzərində yox, şəbəkənin üzərindəki kompüterlər arasında gəzirlər. Yəni internet şəbəkəsi misal üçün soxulcanlarla doludur. Yəni şəbəkədə o qədər soxulcan var ki, bu soxulcanlar hər kompüterə daxil olub oradakı məlumatları indeksləyə bilirlər. Təbii ki, girə bilirlərsə əgər. Əslində, forumların işi nədir? İlk baxışdan yaxşı işləyirlər. Məsələn, Google-un özü, siz bilirsiniz ki, bəlkə də bilməlisiniz ki, Google-un özü ən, belə deyək də, təkmil şəbəkə soxulcanıdır. Məsələn, biz bu gün Google-da axtarış aparırıq, tutaq ki, bir şey axtarırıq. Google-un şəbəkə soxulcanları bütün şəbəkədəki saytların hamısını gəzir və bir anda haradakı bir şey haqqında məlumat, bir şey haqqında şəkil və ya bir şey haqqında video var, hamısını bir anda çıxarır sizin ekranınıza. Bax, bunu həyata keçirənlərə deyirik şəbəkə soxulcanları. İlk baxışdan yaxşıdır, yəni bizə istədiyimiz məlumatı tez tapmağa xidmət edir. Amma bir baxımdan da pisdir. Əgər siz hansısa bir məlumatı gizlədirsinizsə, həmin o proqram sizin kompüterinizdəki bütün fayllarının içərisində gəzər və ya sizin evinizdəki bütün kompüterləri gəzər və ümumiyyətlə ölkədəki bütün kompüterləri gəzər və istədiyi məlumatı bir anda tapıb çıxarda bilər. Buna görə də şəbəkə soxulcanları heç də məsum deyillər. Şəbəkə soxulcanları haqqında da məlumat verdik və düşünürəm ki, onların da nə olduğunu başa düşdük. Onlar sadəcə daxil olub sistemdə hər hansı bir məlumat axtarıb, tapıb onları öz yiyəsinə və də sahiblərinə göndərirlər. Daha maraqlı məqam phishingdir. Baxın, bugün biz phishingə çox məruz qalırıq. Misal üçün, əgər mən indi WhatsApp hesabını sizə göstərmək istəmirəm, az öncə bir nəfər yoldaşımızla biz müzakirə aparanda onun belə deyək, mesajından, yəni inboxundan mənə bir məlumat gəldi. Pulsuz internet, 2000 GB, nəsə tam məzmunu yadımda deyil. Klikləyin. Baxın, bu bir phishingdir. Phishingin nə olduğu odur ki, phishing zamanı bu pasiv bir kiber hücumdur. Yəni, sizi aldatmağa çalışırlar ki, siz o linki klikləyəsiniz. Əgər siz o linki klikləyirsinizsə, mənim az öncə haqqında danışdığım digər kiber hücumlar başlayır və siz artıq onların qarşısını ala bilmirsiniz. Telefonunuza spyware-lər yüklənir, viruslar inject olunur və ya bir çox başqa belə deyək, zərərli proqramlar eyni zamanda sizin kompüterinizə və ya telefonunuza yazılır. Bunu da başda təşkil edir phishing özü. Bəs yaxşı, phishing nədir? Yəni, istənilən bir phishingi biz necə müəyyən edə bilərik ki, o phishingdir yoxsa phishing deyil? Baxın, burada bir mesaj nümunəsi göstərilib. Bu, təmiz bir phishing mesajıdır. İndi niyə belə olduğunu aydınlaşdıracaq. Sizin elektron poçtlarınıza da belə mesajlar gəlir və ya telefonlarınıza gəlir WhatsApp-dan, cürbəcür yerlərdən. Bu mesajın məqsədi nədir? Bu mesajın məqsədi odur ki, güya ki, bu mesaj Amazon-dan gəlir və sizin Amazon üzərində hesabınız varsa, təbii ki, sizə başqa yerlərdən gəlir, Facebook-dan, hansısa xəbər saytlarından və ya Təhsil Nazirliyinin adından və s. Sizdən o tələb olunur ki, bunların aşağıda yerləşdiyi linkə klik eləyəsiniz və sizin o linkə klik etməyiniz üçün sizi yuxarıda neçə o ki var aldadırlar. Sizi qorxudurlar, sizi təşvişə salırlar, sizin ümumiyyətlə emosional hisslərinizi oyatmağa çalışırlar ki, siz o mühafizə hissinizi itirərsiniz və həmin linki klikləyəsiniz. Siz o linki kliklədinizsə və salam, phishingi təşkil edən adam öz məqsədinə çatır. Baxın, fikir verin, bu balıq tutmağa oxşuyur. Yəni,
tilovu salırsınız suya və bir müddət gözləyirsiniz. Əlbət axır sizin tilovunuza bir balıq keçəcək. Burada da elə, yəni phishing-i təşkil edən adam bu e-mailləri ən qədər adama göndərir və oturur gözləyir. Görüm kim mənim tilovuma düşəcək və mənim linkimi klikləyib gələcək. Bu cür hücumlara deyirlər phishing. Yəni ingilis dilində də phishing aslında balıq tutmaq kimi tərcümə olunur. Təbii ki, biz phishinglər qarşısında aciz deyilik. Bəs yaxşı, biz phishingləri necə tapa bilərik və özümüzü onlardan necə qoruya bilərik? İlk öncə sizə phishingi göndərənə baxın. Baxın, məsələn, phishing sizə Facebookdan gəlirsə, baxın ki, o doğrudan da mı Facebookdan gəlir? Yəni, onun axırında facebook.com yazılıbmı? Buna baxın. Məsələn, bu fikir verin, amazon.com'dur saytın adı, amma buradan phishing gəlir amazonkanada.ca saytından. Deməli, bu phishingdir. Baxın, bura baxaraq bunu asanlıqla təyin eləmək olar. İkinci, əgər bu phishingdirsə, sizin adınızı, soyadınızı çəkməyəcək. Sizə hörmətli müştəri deyəcək. Baxın, deyə klient, əziz müştəri. Niyə belə deyir? Çünki o phishingi hazırlayan adam bekar deyil. Oturub sizin bir-bir adlarınızı, soyadlarınızı oraya yazmır. O sadəcə oturur, əziz müştəri, hörmətli müştəri, yaxşı, gözəl insan yazır və bu sizi cəlb eləyir. Və siz düşünmürsünüz ki, axı bu mənim adımı çəkmirsə, nə qədər səmimi ola bilər ki məndən? Fikir verirsinizmi? Burada da ad çəkmək yoxdur. Yalnız hörmətli müştəri yazılır. Və üçüncüsü, adətən phishinglərdə klikləmək üçün linklər sözlərin arasında gizlədilir. Fikir verirsinizmi? Baxın, klik yə, bura klikləyin. Və normal, belə deyək də, rəsmi məktublarda isə o linklər adətən mətindən ayrı verilir. Bu çox zaman pozula bilir, yəni onu o qədər ciddi fikir verməyin. Amma yuxarıdakı ikisi heç vaxt pozulmur. Yəni, əgər bu phishingdirsə, sizə başqa bir elektron poçtdan gəlir və əgər bu phishingdirsə, sizə əziz müştəri, hörmətli xanım, cənab və s. kimi müraciət edir. Yəni, ümumi müraciət forması ilə. Əgər belə mesajlar qəbul etmişsinizsə, heç vaxt onların sizə təklif elədiyi linkə klikləməyin. Əgər o linkə kliklesəz, artıq siz balıqsız və sizi tutublar. Yəni, bunun başqa bir izahı yoxdur. Üçüncü olaraq, gəlin sizə danışım password ataklardan. Password atak nədir? Şifrə sındırma texnikalarıdır. Password ataklar bugün çox tətbiq olunur. İstər şəbəkə üzərindəki kompüterlərə, istərsə də sizin fərdi kompüterlərinizə tətbiq olunur. Hətta bilirsiniz, evində təcrübəli adamlar olanlar varsa, bir də görürsünüz ki, papa uşağın kompüterinin şifrəsini sındırdı və s. Bunlar necə həyata keçirilir? Yəni, şifrə qırma əslində prosedur olaraq necə baş verir? Ümumiyyətlə, şifrə qırmanın əslində 3 fərqli belə deyək də, metodu var. Birinci metoda deyirik, qobud şifrə tapma texnikası. Qobud şifrə tapma texnikası nədir? Təsəvvür edin ki, sizin şifrəniz 8 simvoldan ibarət bir ədəddir və kimsə bu şifrəni qırmaq istəyir. Bu zaman həmin adam 8 dənə 0-dan başlayır, 8 dənə 9-a qədər bütün mümkün kombinasiyaları oraya ötürür. Və əlbət ki, bunlardan biri sizin parolunuz olacaq və bu yolla sizin şifrənizi qırır. Bu, ən köhnə, ən belə deyək, sadə şifrə qırma texnikasıdır. Bu hal-hazırda demək olar ki, hamı bilir bunu. Yəni, bir çox proqramlar da var ki, internetdən yendirib hansısa bir rəqəmli şifrələr siz də qıra bilərsiniz. Bu, çox sadədir. Amma ikinci və üçüncülər get-gedə artıq təkmilləşir. Deməli, insanlar başa düşdülər ki, mən şifrə yerində rəqəmlər istifadə edəndə bunu çox rahatlıqla qıra bilirlər. Və sonda mən nəyə eləməliyəm? Rəqəmlərin bölünə sözlə qoşmalıyam. Və rəqəmlərlə sözlə arasında altdan xətt kimi, ulduz kimi müxtəlif simvollardan istifadə eləməliyəm. Və təbii ki, hackerlar da boş durmadılar, bunu onlar da təkmilləşdirdilər. İkinci səviyyədə gəlir dictionary attack. Dictionary attack nədir? Hücum lüğətdəki sözlər əsasında aparılır. Təbii ki, siz əgər orada hərflər istifadə edirsinizsə, hərfləri yadda saxlamaq çətindir. Bunu hamımız bilirik. Ona görə də o hərfləri söz kimi yazırıq. Məsələn, Aysu, Aydan, Murad bu cür sözlər yazırıq. Və təbii ki, dictionary attack da götürür Azərbaycan dilindəki bütün sözləri indeksləyir, atır onu yaddaşına və az öncə necə ki rəqəmləri yoxlayırdı bir-birinin ardınca, indi də başlayır sözləri bir-birinin ardınca yoxlamağa. Və əlbət axır, sizin o hesabınız həmin o adam tərəfindən qırılır. Və buna da deyirlər dictionary attack. Özümüzü necə qoruyaq bu yuxarıdakı ikisindən? Bunun ən yaxşı yolu kombinasiyaları fərqli seçməkdir, təmiz sözlərdən istifadə etməməkdir və şifrəni bacardıqca uzun saxlamaqdır. Bəli, şifrəni uzun saxlamaq ən yaxşı və ən etibarlı yoldur. Çünki, məsələn, təsəvvür eləyək ki, əgər siz 2 xanalı bir rəqəmdən istifadə edirsinizsə, bunu qırmaq üçün cəhd olunan kombinasiyaların sayı 100-dür. Yəni 0-0-dan başlayır, 9-9-da bitir. Yox, əgər siz 16
simvoldan istifadə edirsinizsə və bunun içində əlifbanın 32 hərfi və 9 rəqəm, işte gəl bir 20-yə yaxın da simvol ola bilərsə, bu parolu qırmaq demək olar ki, imkansızdır. Amma imkansız deyil. Çünki hər parolu qırmağın bir metodu var. Belə bir halla qarşılaşanda hackerlar nə edirlər? Bu zaman onlar əvvəlcədən bir həftəlik və ya bir aylıq gözəl hazırlıq işləri aparırlar. Sizin kompüterinizə yaxşı proqramları yükləyirlər. Dostyanə əcəsiz proqramları, Troyan atları, bir çox yaxşı-yaxşı proqramlarla yükləyirlər sizin kompüterinizə əvvəlcədən. Sonra sizin fəaliyyətinizi düz bir həftə ərzində yaxşı-yaxşı izləyirlər. Ki görələr siz ən çox hansı şifrələrdən istifadə edirsiniz, ən çox hansı adlar və ya rəqəmləri parol kimi qoyursunuz. Bunların hamısı haqqında məlumat alandan sonra başlayırlar hücuma. Və bu zaman artıq sizin şifrəniz çox da dayana bilmir. Buna da deyirlər keylogger attacks. So, keyloggerlər ən ağıllı və ən strategiyalı hücum növləri hesab olunur. Ümid edirəm ki, qeydlərinizi götürürsünüz. Çünki kağız üzərində bunları qeyd edin ki, axırda biz sual-cavab, yəni sual-cavab deməyək, siz sual verin, mən cavab verim. Çünki maraqlı diskussiyalarımız olacaq. İndi isə gəlin, bizdən çox ölkəmizi maraqlandıran başqa bir hücum növündən danışaq. Bunları biz adlandırırıq DDoS. DDoS'lar bizə qarşı yox, ölkəmizə qarşı və ola bilər ki, bizim hansısa bir şirkətimiz var, təşkilatımız var. Ona qarşı həyata keçirilən bir hücum növüdür. DDoS'ları həyata keçirən adam, təsəvvür edin ki, bir ay sonra Azərbaycandakı hansısa bir serverə, hansısa bir banka və ya hansısa bir hərbi obyektin serverinə hücum olunacaq. Və bunu eləmək istəyən adam bir ay əvvəldən yaxşıca hazırlaşır. Ölkədəki bütün kompüterlərə öz proqramlarını yükləyir. Baxın, siz az öncə deyirdiniz, mən kimə maraqlıyam? Baxın, indi görün necə maraqlı olursunuz. Həmin kompüterlərə öz proqramlarını yükləyir. Proqramlar otururlar kompüterlərdə, sakitcə gözləyirlər. Sizin işinizə mani olmurlar. Siz işinizi görürsünüz, heç səslərini də çıxarmırlar, otururlar orada. Hücum günü çatanda sizin kompüteriniz şəbəkəyə qoşulubsa, həmin proqramlar öz sahiblərinin istəyinə uyğun olaraq sizin kompüterinizdən həmin serverə məcbur müraciətlər göndərir, özdə dayanmadan. Və həmin serveri məcbur eləyir ki, server yüklənsin. Əslində, serverlərin özünün daxilində təhlükəsizlik bariyerləri olur. Və həmin təhlükəsizlik bariyerləri çox zaman pis olanları içəri buraxmır. Amma əgər ölkənin bütün kompüterləri eyni anda həmin serverə müraciət edirsə, həmin təhlükəsizlik bariyerləri artıq sıradan çıxır və həmin pis olan arxa qapıdan girir və Azərbaycanın hər hansı bir bankını və ya hər hansı bir şirkəti və ya hər hansı bir dövlət qurumunu virtual olaraq ələ keçirir. Bunun qarşısını almaq üçün biz nə etməliyik? Birinci növbədə yenə qeyd edeyim, siz heç vaxt əmin ola bilməzsiniz ki, sizin kompüterinizdə o proqramlar var və ya yoxdur. Xüsusilə də bugün heç birimiz antivirus proqramından demək olar ki, istifadə eləmirik. Və antivirus proqramlarının heç biri 100% mühafizə təmin eləmir. Elə proqramlar var ki, antivirus proqramlarını göz qırpımında aldadır və sizə sistemin bir parçasıymış kimi görünə bilirlər. Və ən azından bugün heç kim orijinal əməliyyat sistemi istifadə eləmir. Hamımız istifadə etdiyi orijinal əməliyyat sistemlərimiz crackdlər. Və crack əməliyyat sistemini sizə elə belə satmayıblar. Onu ona görə satıblar ki, sabah ölkədə bir hücum olanda sizin kompüterinizi zombiləşdirsinlər, özlərininki eləsinlər və həmin o server hücumunda ondan istifadə eləsinlər. Bunun qarşısını almağın ən yaxşı yolu odur ki, əgər rəhbərlik, yəni dövlət xəbərdarlıq edirsə ki, yaxın zamanda ölkəmizdə kiber hücum gözlənilir, sadəcə kompüterlərinizi həmin gün internetə qoşmayın. Bu, ən yaxşı, ən təmiz və ən effektiv mühafizə üsuludur. Belə eləyəndə bilirsinizmi nə olur? Həmin pis olan Azərbaycanda serverə hücum eləmək üçün kompüter tapa bilmir. Çünki siz hamınız kompüterlərinizi şəbəkədən ayırdığınız üçün o pis oğlanın özünə ordu yığmışdı da, zombi ordusu, sizin kompüterlərinizdən ibarət olan nəhəng bir ordusu var idi onun. Milyonlarla kompüteri var idi. Onlar şəbəkədən ayrıldığı üçün o adam artıq o kompüterləri istifadə edib hücum təşkil edə bilmir. Bu, ən yaxşı və ən effektiv mühafizə üsuludur. Bu da belə, DDoS-larla tanış olandan sonra mən indi Middle adında növbəti bir hücum növünə məruz qalırıq. Bu hücum növünü Türkiyə kanallarında xəbərlərdə çox eşidərsiniz. Bir nənə çıxır, ağlaya-ağlaya deyir ki, bəs mənə zəng elədilər ki, bankda kampaniyaya düşmüşəm, mən də ona telefon nömrəmi verdim və ya kodlarımı verdim. Sonra məlum oldu ki, kampaniya yox, mən təliyə düşmüşəm. Bunu necə edirlər? Deməli, banklar sizə məxsus bəzi identifikatorlarla işləyir. Bu identifikatorlar ola bilir sizin adınız, soyadınız, doğum tarixiniz, gizli sualınız, parolunuz, kartınızın nömrəsi və s. Və həmin o pis oğlan, yəni sizin hesabınıza girmək istəyən pis oğlan bunları bilmir.
Ofis oğlana lazımdır ki bu məlumatları əldə eləsin. Ofis oğlan götürür telefonu, sizi yığır, xüsusilə çalışır ki sizin yaşınız çox olsun və ya çox az olsun ki siz o məlumatları o adama verəsiniz. Çünki baxın, yaşlılar daha çox emosional olur, bunu deyim. Bir də ki, gənclər, yəni uşaqlar, 15 yaşlılar və bunların hissləri ilə çox tez oynamaq olur. Yəni onları tez yola gətirib həmin şəxsi məlumatları onlardan almaq olur. Bu da bir psixoloji təsirdir. Təsəvvür edin ki, sizə zəng gəlir, deyir ki, sizi təbrik edirik. Siz bankdan 100 min manat pul udmusunuz. Bəli, bəli, sizi təbrik edirik. Zəhmət olmasa siz hesab nömrənizi bizə deyin, biz bu pulu sizin hesabınıza köçürək. Siz də deyirsiniz ki, nə yaxşı? Bəxt quşu, taliyə quşu qondu mənim başıma. Və tez poçtunuzu və digər lazım məlumatları o pis oğlana deyirsiniz. Pis oğlan deyir ki, 5 dəqiqə sonra əlaqə saxlayacağım. Telefonu söndürür, ondan sonra daha telefonu açan olmur. Siz pis oğlana zəng edirsiniz, tapa bilmirsiniz. Banka zəng edirsiniz, deyir nə kampaniya, bizdə elə şey yoxdur. Və pis oğlan özü deyir. Pis oğlan götürür sizin məlumatlarınızı, zəng edir banka. Deyir ki, mən filan kəsəm. Deyirlər ki, zəhmət olmasa gizli sualı təqdim elə. O pis oğlan da sizdən aldığı məlumatları verir banka və nəhayət başlayır, olur sizin hesabınızın sahibi, siz hesabınızdan pul çıxarır, pul əlavə edir və ürəyi nə istəyirsə, sizin hesabınızla bu əməliyyatları eləyə bilir. Yaxşı, biz əgər mənim də middle attack, yəni insan mərkəzli, insan odaqlı bir hücuma məruz qalmışıqsa nə etməliyik? Əgər sizə bankdan və ya hansısa bir qurumdan zəng gəlirsə, telefona ad boy verin, sonra özünüz bankı təzdən yığın. Əgər doğrudan da bankda hansısa bir kampaniya düşmüşsünüzsə, inanın ki, bank onu sizdən gizlətməyəcək, onu sizə deyəcəklər. Həmin adama ad boy verin, götürün bankı özünüz yığın. Kapital bank deyilmi? 196-nı yığın. Yığın 196-nı, görün məsələ nəymiş. Bu şəkildə olduğu zaman həmin pis oğlanın işinə siz artıq mani olmuş olursunuz. Yəni, həmin pis oğlan məqsədinə çata bilmir. Bunu da öyrəndikdən sonra gəlin sizə Drive by Download adında başqa bir kiber təhlükədən danışım. Drive by Download ən çox bugün uşaqlarımızın məruz qaldığı kiber təhlükədir. Çünki onlar maraqlı iqralar axtarırlar və həmin iqraların çoxu pullu olur. Bir dəfə bir sayt çıxır və deyir ki, həmin iqra məndə var, özdə pulsuzdur, gəl bunu buradan yüklə. Siz də deyirsiniz, aha nə yaxşı, axır ki oyunu tapdım. Oyunu həmin saytdan yükləyirsiniz. Yükləyəndə sayt deyir ki, sənə bu qədər yaxşılıq elədim, olarmı ki, mən sənə bir dənə də əlavə proqram yükləyim? Siz də təbii ki, sayta minnətdarsınız, o sizə pullu oyunu pulsuz verib və həmin o proqramın da yüklənməsində icazə verirsiniz. İndi siz bilmirsiniz, şəxsən mən də bilmirəm, o proqram Troyan idi, şəbəkə soxulcanı idi, Spyware idi, nə idi? Ümumiyyətlə, nəsə yükləndi. O nəsə yüklənəndən sonra artıq yavaş-yavaş sizdən icazəsiz öz qardaş bacılarını yığır sizin kompüterinizə və sonradan gələcək işləri ilə məşğul olurlar. Ya parol qırmağa çalışırlar, ya DDoS eləyəcəklər, ona hazırlaşırlar və ya ümumiyyətlə görəcəyimiz indi obisi ROG var, indi ondan danışacağım, və ya ROG'a hazırlaşırlar. Bunu bilə bilməzsiniz. Ona görə də bunun qarşısını almaq üçün sizə məsləhət görürəm ki, mənşəyi məlum olmayan saytlardan proqram yükləməyin. Baxın, Google Chrome mu yükləyəcəksiniz? Açın Chrome'un saytını, Google'un Chrome saytını. Oradan yükləyin də, yəni rəsmi mənbəydir, özdə proqram pulsuzdur. Niyə gedib onu Softonic'dən yükləməlisiniz ki? Opera yükləyəsiniz, gedin Opera News saytı vardır, oradan yükləyin. Softonic'dən niyə yükləyirsiniz ki? Misal üçün. Və bu cür özünüzü qoruya bilirsinizsə, təbii ki, siz Drive by Download'ın hədəfi olmuşsunuz. Yəni siz bu təhlükədən özünüzü sığortalaya bilirsiniz. Və təbii ki, hər zaman belə olmur. Çünki yenə deyirəm, biz insanıq və bizim hisslərimiz var və bu hisslərimizə xitab eləyərkən bizi o cür rahatlıqla aldatmaq və bizi hansısa bir yanlış yollara sürükləmək elə də çətin bir şey deyil. İndi gələk malvertising-ə. Malvertising hal-hazırda məlum olan 7-ci növ kiber hücumdur. Malvertising necə işləyir? Malvertising zamanı sizi reklamlarla aldadırlar. Məsələn, bilirlər ki, tutaq ki, sizin, bu barədə öncədən məlumat toplayırlar, sizin tutaq ki, kitablara böyük marağınız var. Misal üçün, və ya maşınlara, və ya nəyəsə. Bu zaman sizə durmadan maşın reklamları yönəldirlər, saytlardan, maşınlar belə, maşınlar elə və siz bir gün artıq dayana bilmirsiniz, həmin linklərdən birini klikləyirsiniz ki, görün bu maşın neçəyədir. Məsələn, və siz o klik sayəsində yönləndirilirsiniz Drive by Download'a, yəni oradan sizin kompüterinizə proqram yüklənilir və ondan sonrası da haqqında az öncə danışdığım kimi baş verə bilir. Və ya ikinci bir ssenari, malvertising-in ikinci növündə isə onlar kompüterinizə heç nə yükləməyə çalışmırlar. Sizi aldadıb
sizin şəxsi məlumatlarınızı almağa çalışırlar. Məsələn, Samsung kampaniya elan edir, kampaniyadan yararlanmaq üçün zəhmət olmasa bu linkə girib formu doldurun. Formda sizdən nə istəyir? Allah saxlamış ad istəyir, soyad istəyir, plastik kart nömrəsi istəyir, e-mail istəyir, telefon istəyir, da nə qaldı ki? Bunların hamısını siz ora verirsiniz ki, nə var nə var, mən xaladelik udacam. Ne görürsünüz ki, udduğunuz phishingdən başqa bir şey deyil və siz artıq həmin o adamların torundasınız. Ona görə mənim sizə məsləhətim odur ki, nə pulsuzdursa uzaq durun. Yəni, nəyi sizə pulsuz təklif edirlərsə, nəyi sizə kampaniya kimi təklif edirlərsə uzaq durun. Yəni, bugün onsuz da dünyada iqtisadi böhrandır və inanın ki, heç kim başını itirməyib ki, bu dəqiqə nəyisə bütün külliyyata, yəni bütün istimaliyyata pulsuz verə. Yəni bunlardan qaçın. O qədər sadəlik olmayın demək istəyirəm. Nəhayət, bunların içərisində ən təhlükəlisi Rogue Software-dir. Rogue Software nədir? Rogue Software də sizin kompüterinizə yuxarıdakı yollardan biri ilə bulaşır. Ola bilər ki, Drive-by-Download adından gəlir və ya Malvertising-dən gəlir. Başqa bir yollarla ya da hansısa bir, belə deyək, malware-i yüklənib sizin kompüterinizə. Ümumiyyətlə, onun işi başqadır sadəcə. Yükləmə yolları eynidir. Bunun işi nədir? Oturur sizin kompüterinizin içində bir neçə məqsədləri var bunun. Birinci olaraq sizin kompüterinizi gəzir, fayllarınızı gəzir, sizin şəxsi sənədlərinizə baxır. Bir də görür ki, bu Rəşadın burada toy şəkilləri var. Misal üçün, aha, Rəşadın toy şəkillərini götürür, yüklür serverə. Səhərsi gün Rəşada mesaj gəlir, deyir ki, bəs Rəşad bəy, biz sizin toy şəkillərinizi ələ keçirmişik. Özə gəlin xanım çox gözəl düşüb. Əgər istəmirsinizsə səhər bu şəkillər internetlə bir olsun, zəhmət olmasa hesabımıza $300 pul köçürün. Siz də təbii ki, bu riski gözə ala bilmirsiniz. Səhərsi gün onun dediyi hesaba $300 köçürdürsünüz. Bitirmiş, bitmir. Adam görür ki, doğrudan da siz bu şəkillərə görə narahatsız. Bu zaman nə edir? Həmin adam deyir ki, bilsən nə var? Bu pul azdır. Zəhmət olmasa bir 300 də göndər. Və siz təbii ki, bu şantajın qarşısında həmin ikinci 300 də göndərirsiniz. Deyə bilərsiniz ki, mən polisə müraciət edirəm. Eləyin, kimi şikayət edirsiniz ki? Bilirsinizmi ki, kimdir, hardan gəlir? Bütün hesablar saxtadır. Qarşıdakı adamı görmürsünüz ki, kimi kimi şikayət edirsiniz. Ona görə də bunların içərisində ən təhlükəlisi mən deyərdim ki, Rogue Software-dir. Niyə? Çünki Rogue Software birbaşa şəxsi vurur. Yuxarıdakilər gördüyünüz kimi hesabları vurur və ya kompüterləri vurur və ya serverləri vurur. Rogue Software birbaşa şəxsi vurur, yəni sizi vurur. Təbii ki, Rogue Software-ə biz o qədər məruz qalmırıq. Bunun əsas hədəfində olur müğənnilər, artistlər, siyasi xadimlər, hansılar ki onların şəkilləri ilə və ya fotoları ilə və ya hansısa bir videoları ilə onları ciddi şəkildə şantaj edib onların nüfuzuna zərər gətirmək olar. Yəni onun əsas hədəfində bu cür kütlələrdir. Və ya Rogue Software-lər başqa cür işləyə bilərlər. Düşürlər sizin kompüterinizə, deyirlər ki, bəs sizin kompüterinizə virus var və ya sizin kompüterinizə malware girib, amma özləri malware-dirlər halbuki. Çox təcili zəhmət olmasa bu proqramı yükləyin, biz bu məsələləri həll edək, təmizləyək. Siz də deyirsiniz, ay nə yaxşı, bu nə yaxşı tapıb deyir mənə. Siz də onun dediyi proqramı yükləyirsiniz. O proqramı yükləyəndən sonra başa düşürsünüz ki, bəs məsələ o qədər də sadə deyil. O sadəcə böyük qardaşlarını çağırmaq üçün sizdən icazə istəyirmiş. Onlar yığışırlar sizin kompüterinizə və gözəl bir ziyafət başlayır. Artıq nə tapdılarsa yeyirlər, necə deyirlər. Və Malvertising və Rogue Software-də bitirdikdən sonra hamınızı bu dəqiqə maraqlandırır ki, bəs əgər ətrafımda bu qədər təhlükə varsa, mən özümü necə qoruya bilərəm? İndi isə gəlin sizə məsləhətlər verim ki, özümüzü bu cür kiber təhlükələrdən necə qoruya bilərik? İlk öncə yadda saxlayın ki, təəssüflər olsun ki, heç bir kiber təhlükədən effektiv qorunma metodu yoxdur. Yəni, heç kim deyə bilməz ki, mən özümü kiber təhlükələrdən tam şəkildə qoruyuram. Belə bir şey imkansızdır. Amma aşağıdakı 4 məsləhətə əməl etsəz, yaxşı olar. İlk məsləhətim odur ki, qoruyuculuq qabiliyyəti yüksək olan, yəni etibarlı və tanınmış hansısa bir antivirusu kompüterinizə ustanovka eləyin. Bu sizi qoruyacaq. Məsələn, antiviruslar paket halında satılır, 5 kompüterlik və ya 3 kompüterlik var. 5 nəfər yığışın, hər hansı kompüterinizə birini yükləyin. Bu sizi bir çox şeydən qoruyacaq. Düzdür, hamısından qorumasa da 90% sizi bu təhlükələrdən qoruyacaq. Ən azından siz özünüzü təhlükəsiz hiss eləyəcəksiniz. İkinci məsləhətim odur ki, parol qoyanda kiçik hərif, böyük hərif, simvol, hərif rəqəm kombinasiyası, uzun parollardan bu cür dəyişik, belə deyək də, simvol yığınlarından istifadə edin ki, parollarınızı qırmaq və həkləmək o qədər də asan
olmasın. Üçüncüsü də məsləhətim odur ki, emosional olmayın. Çox xahiş edirəm. Baxın, çoxunuz ən çox buradan zərbə alırıq. Hamımız. Sizə gələn tanımadığınız mesajı, linki, faylı aktivləşdirməyin. Məsələn, bu cəhətdən bizə çox həssas yerlərimizdən hücum edirlər. Məsələn, təsəvvür edin ki, 4 nömrəli məktəblə indi mən hal-hazırda təlim aparıram. Bir gün bir xəbər gəlir ki, bəs 4 nömrəlinin 10 müəllimi koronaya yoluxdu. Siyahı açıqlandı. Siyahını görmək üçün linkə klikləyin. Bu təklifə kim yox deyə bilər axı. Şagird desən vuracaq. Müəllim desən klikləyəcək. Valideyn desən o dəqiqə. Müdiriyyət özü belə maraqlanacaq ki, görüm axı mənim hansı müəllimlərim yoluxub. Və bu zaman siz o linkə klikləyəndə və salam, mənim yuxarıda danışdığım hər şey artıq başlayır. Və siz bunun özünüz istəyə-istəyə, siz bilə-bilə bunun səbəbkarı olursunuz. Yəni özünüz özünüzü bilə-bilə o təhlükənin içinə atırsınız. Və ya sizin sevdiyiniz markalar üzərindən sizə gəlirlər. Samsung kampaniya elədi, Toshiba kampaniya elədi və ya futbol komandaları sayəsində ümumiyyətlə sevdiyiniz məfhumlar üzərindən gəlirlər deyə çox təhlükəli olur bu cür hücumlar. Dördüncü, yüklədiyiniz proqram və ya faylları tanınmış və güvənilən mənbələrdən indirin. Mən yenə deyirəm, əgər Chrome yükləyəsinizsə, Chrome-un öz saytı var və s. Və bilirsiniz, nə pulsuzdursa, bilin ki, onun arxasında nəsə var. Heç vaxt pulsuz verilən nələrəsə etibar eləməyin deyirəm. Çıxışımın birinci hissəsini bitirirəm. Bu ikinci hissəmiz daha çox valideynləri maraqlandırır. Ona görə mən sizə haqqında az öncə danışdığım həmin o 5 dəqiqəlik pauzanı verirəm. Yasəmən xanım, buradasınızsa mikrofonlarımızı açın. 5 dəqiqə ərzində biz şagirdlərimizdən xahiş eləyək ki, valideynlərini dəvət eləsinlər bura və biz valideyn hissəmizdən davam eləyək. Çünki bundan sonraki valideynlərimizi şagirdlərimizdən daha çox maraqlandırır. Buyurun, mikrofonları açın, bir 5 dəqiqə sonra davam eləyək. 5 olmayacaq, 3 dəqiqə sonra qayıdıram. Aha, şagirdlərimiz valideynləri də dəvət eləsinlər. Kimdəsə valideyni gəlməyə vaxt çəkirsə, mikrofon açılıb, yəni açıb mikrofonu deyə bilər ki, biz onu biraz gözləyə bilərik. Burada həm də psixoloji aspektlərə də toxunacağıq. Mən bilirəm ki, burada 4 nömrəli məktəbin psixoloqu da iştirak edir. Və mən səhv eləmirəmsə 4 nömrəli məktəbin psixoloqunu tanıyıram. Adı nə idi o xanımın? Ayşə. Ayşə müəllimə. Bəli müəllim, mən sizi tanıyıram. Siz yadınıza gəlirsə, biz sizin məktəbə gəlmişdik Zəkiyə xanım Hüseynova ilə birlikdə. Testlər gətirmişdik sizə. Sonra da mən həmin testləri götürmüşdüm sizdən. Testlər? Uşaqlar, valideynini gözləyən yoxdursa biz yavaş yavaş ikinci hissəmizə başlayaq. Kimsə valideynini gözləyirsə mikrofonu açsın və desin ki, bir dəqiqə daha gözləyək. Yaxşı, icazə versəniz, mən ikinci hissəyə başlayardım. İndi mən Yasəmən xanımdan xahiş edəcəm mikrofonları söndürsün. Əgər kimdəsə valideyn gözləyirsə, desin zəhmət olmasa. Tamam, buyurun Yasəmən xanım, söndürün mikrofonlarımızı. Biz ikinci hissəyə başlayaq. Bəli, mən ikinci hissəmizə keçid alıram. İkinci hissəmizdə biz daha çox psixoloji və fizionomik məqamlardan danışacağıq. Çünki internet təhlükələri təkcə texnoloji təhlükələr deyil.
Mən həmişə qeyd eləmişəm, əgər təhlükə texnologiyadan gəlirsə, yəni sizə kiberizum olunursa, uzaqbaşı kompüterin şnurunu çıxararsınız və ya kompüteri söndürərsiniz və ya internet şnurunu ayırarsınız, bu təhlükədən azad olarsınız. Yəni təhlükəni dəf eləyərsiniz və sonra da apararsınız kompüterinizi, bir dəfə format eləyətdirərsiniz və bütün məlumatlarınız yenilənər. Amma əgər siz hər hansı bir dələduzların hədəfi olursunuzsa, və ya hansısa bir psixoloji pozğunluqlarla üzləşirsinizsə, bu zaman artıq vəziyyət sizin düşündüyünüzdən daha ağır ola bilər. Vəziyyət və onun təsirləri təbii ki. Bunlar haqqında sizə ətraflı məlumat verməyə çalışacağım. Biz burada 15 yaşlıları götürdük. Niyə 15 yaşlıları götürdük? Çünki əsasən məktəb yaş dövrü 15 yaş hesab olunur. Və gəlin görək internetdə 15 yaşlılar hansı təhlükələrlə üzləşirlər. Və bir də mən sizin WhatsApp qrupunuza balaca bir məqalə atmışam melatonin haqqında. Əgər o məqaləni oxumamışsınızsa, bu təlimdən sonra onu da oxuyun. Ondan sonra görəcəksiniz ki, gecə vaxtı telefon və kompüter şüası qarşısında qalmaq bizim azyaşlarımıza nə qədər mənfi təsir göstərir. Təkcə onlara yox, elə bizim özümüzə də. İlk öncə bizdə burada pedofiliya var. Pedofiliya nədir? Paydos uşaq, filios sevirəm deməkdir. Pedofiliya odur ki, hansısa bir böyük şəxslər, yəni yaşı yetkinlik yaşından yuxarı olanlar, aradakı yaş fərqi çox olanda, onların az yaşlılarla səmimi ünsiyyət qurmağa çalışması və bəzən ağır fəsadlara gətirib çıxara bilir. Pedofiliya nədir? Qısaca pedofiliyanı belə təsvir edirlər ki, sizinlə evlənməyə çalışan babalar pedofillərdir. Yəni bu şəkildə bunu təsnif edirlər. Və pedofiliya bugün həddən artıq ciddi bir problemdir. Və bugün biz pedofiliyanı araşdırdığımız zaman, övladlarımızın buna niyə düçar olduğunu daha yəni olaraq görə bilirik. Əslində, istənilən bir pedofiliya aktı 3 mərhələdən ibarətdir. Birinci mərhələdə buna deyirlər cəlb etmə mərhələsi. Həmin şəxs, yəni hədəf, məqdur necə deyirlər, həmin akta cəlb olunur, yaxınlaşma prosesi gedir. İkinci mərhələdə buna deyirlər artıq belə deyək, qarmağa taxma, yəni sizdən hər hansı bir şantaj üçün material toplayırlar. Üçüncü mərhələ isə artıq şantajın özüdür. Bəs bu mərhələlər necə aparılır? Və ilk öncə o birinci mərhələdən danışaq ki, necə olur ki, sizin övladlarınız bu tələlərə düşürlər? Məsələ burasında ki, 15 yaşlılar psixoloji olaraq nələrsə paylaşmağa açıq olan bir fərdlərdir. 15 yaşlılar istəyirlər ki, onların gördükləri işlər digərləri tərəfindən qiymətləndirilsin. Məsələn, bir şəkil çəkirlər, gətirib göstərirlər ki, bax, mən bunu elədim. Məktəbdə qiymət alırlar, gətirirlər ki, bəs mən bu qiyməti aldım. Bu yaxşıdır. Amma həmin o pis adamlar bunların bu xoş niyyətindən sui-istifadə edir. Bu necə olur? Həmin adamlar ailəsindən yetərincə təsir görməyən, yəni ailəsindən yetərincə, belə deyək də, inkas ala bilməyən uşaqları öz tələlərinə salmaq üçün onlarla güya yaxından maraqlanırlar. Onların nailiyyətlərinə güya sevinirlər dırnaq arasında, onların işlərini güya alqışlayırlar, bu cür işlərlə onların həyatlarına daxil olmağa çalışırlar. Və əgər uşağın ailə ilə bağları zəifdirsə, inanın ki, buna çox zaman nail olurlar. Çünki yenə deyirəm, 15 yaşlı istəyir ki, əlindəki uğuru, əlindəki nailiyyəti kimlənsə paylaşsın. Əgər valideyn ona qulaq asmırsa, valideyn onu dinləmirsə, valideyn onun dərdinə və xoş əhvalına şərik olmursa, onlar bu ümidi başqalarında axtarır və pedofillərlə birinci mərhələ artıq həyata keçirilmiş olur. Yəni, tanışlıq və yaxınlaşma mərhələsi. İkinci mərhələdə pedofil qurbanı üçün, şantaj üçün mühit yaradır. Şantaj üçün belə mühit yaradır ki, uşağın həyatına daxil olur və onun işlərini öyrənir və onun həyatında hər hansı bir qüsurları, nöqsanları axtarır ki, sonradan həmin o nöqsandan onun qarşısında şantaj vasitəsi kimi istifadə eləsin. Bu cür nöqsanları tapandan sonra artıq əlində müəyyən qədər kozurlar olur və bu zaman uşağı, 15 yaşını həmin kozurlarla yüngülvari şantaj eləyir ki, bəs mən bunları filan kəslərə desəm, belə olar, belə olar, belə olar. Bunlar yüngül şantajlardır. Bunların əslində heç bir təsiri də yoxdur, amma uşaq bunu başa düşmür. Elə bilir ki, artıq fisio. Yəni, əsas tora düşüb. Amma əsas tora onda düşmür. Əsas tora üçüncü mərhələdə düşür. İkinci mərhələdə əldə etdiyi məlumatlar əsasında həmin o fərd, pis adam uşağı üçüncü mərhələyə də sövq eləyə bilir. Və artıq üçüncü mərhələ yaşanıbsa, artıq bu geri dönülməz ola bilir. Pedofiliyadan nə zaman ayılmaq olar? Yəni, bir 15 yaşlı nə zaman başa düşə bilər ki, artıq bunun qarşısındakı pedofildir? İlk öncə qeyd eləyək ki, əgər sizinlə səmimi olan adam,
sizin ailənizdən biri deyilsə, dostlardan deyilsə, və ya müəlliminiz deyilsə, məktəb müdiriyyətindən deyilsə, sizin psixoloqunuz deyilsə, ümumiyyətlə sizə yaxın olması gözlənilən bir adam deyilsə, bundan qorxmaq lazımdır. Yəni bu adamın məqsədi nədir? Yəni sizinlə niyə bu qədər maraqlanır? Təbii ki, adam özünə bir sual verməlidir. Əgər bu cür bir şübhəniz varsa, ilk öncə həmin adamı valideynlərinizlə tanış etməyə çalışın. Əgər o pedofil deyilsə, valideynlərinizlə sevə-sevə tanış olacaq və həmin tanışlıqda valideyniniz özü başa düşəcək bu adamın əsl niyyətini. Əgər gördünüzsə ki, yox, o adam valideynlərinizlə tanış olmaqdan qaçır, sırf sizinlə tanış olmağa çalışır və bu zaman etməli olduğunuz aydındır. Həmin adamdan bütün kontaktlarınızı ən qısa zamanda kəsirsiniz və gördünüz ki, kontakti kəsdikdən sonra belə münasibət davam edir. Yəni çalışır ki, sizinlə yenidən əlaqə qursun, bu zaman onu ilk öncə bildirirsiniz valideynlərinizə. Valideynlərin burada üzərinə düşən nədir? Valideynlər məsələni aydınlaşdırırlar və bundan sonra əgər məsələ içindən çıxılmaz bir haldadırsa, yəni həmin adam doğrudan da uşağınızla ciddi-ciddi maraqlanırsa, bu zaman hüquq mühafizə orqanlarına müraciət edə bilərsiniz. Yada saxlamaq lazımdır ki, pedofiliya bir cinayətdir və əgər bu bir cinayətdirsə, burada müqəssir sizin övladınız deyil. Müqəssir ona qarşı bu təxribatı həyata keçirən həmin o üçüncü şəxsdir. Pedofiliya haqqında məlumatlı olmaq lazımdır, istər şagirdlər, istərsə də valideynlər. Burada bir məsələ var ki, valideyn çox zaman uşağına o qədər təzyiq göstərir ki, uşaq həmin o ikinci mərhələdə belə valideyninə bunu deyə bilmir və bu paylaşım olmur və ümumiyyətlə o qədər ayrı olurlar ki, bir-birindən psixoloji cəhətdən bir-birlərini o qədər az ünsiyyətdə olurlar ki, bir-birlərini başa düşə bilmirlər. Bu da təbii ki, gətirib son məqamda ağır nəticələrə çıxara bilir. Ona görə övladlarımız da səmimi olaq, onun ən yaxın dostu biz olaq və çalışaq ki, o sirlərini öncə bizimlə paylaşsın və biz onların sirlərinə münasibət bildirək, onlara yaxın olaq ki, onlar həmin o üçüncü şəxslərin belə deyək, fikrinə ehtiyac duymasınlar və pedofillərin qurbanları olmasınlar. Növbəti bizdə gəlir ikinci vacib məsələ aludəçilikdir. Aludəçilik nədir? Aludəçilik adından da göründüyü kimi hər hansı bir resursa, hər hansı bir belə deyək, nəyəsə həddən artıq aludə olmaq, onu ifrat şəkildə belə deyək, istifadə eləməkdir. Buna deyirik aludəçilik. Aludəçiliyə hər yaş qrupunda rast gəlinə bilir və internet də təbii ki, bu aludəçiliklərdən birini yaradır. Ümumiyyətlə, gəlin mexanizminə baxaq. Yəni, aludəçilik niyə yaranır? Biz bilirik ki, beynimizdə dopamin dediyimiz müəyyən bir hormon var. Həmin hormonun ifraz olunması bizim üçün xoşbəxtlik yaradır. Yəni, nəyəsə nail olmuş, nəyəsə etmiş hissini bizə verir. Və bu dopamin bizə azı zarar, belə deyək də, azı qarar, çoğu zarar deyilən bir hormondur. Əgər biz bunu ifrat dərəcədə alırıqsa nədənsə, ona bağımlı oluruq. Yəni, artıq onun aludəçisi oluruq və ondan çıxa bilmirik. Bugün virtual aləm bizə rəngarəng, çeşidli informasiya təklif eləyir və bizə həmin o hissi, həyəcanı, həzzi çox rahat yaşamağa imkan verir. Məsələn, bir oyundur, oyun oynayırsınız, uğur qazanırsınız və bu sizdə dopamin ifraz elətdirir. Beyin isə deyir ki, mənə yenə dopamin, yenə dopamin, yenə dopamin və bir də siz ayırırsınız ki, artıq dopaminin az miqdarları bəs eləmir və buna görə də get-gedə oyuna ayırdığınız saatlar artır və get-gedə sizin daha agresiv oyunlara yönəlməyiniz. Çünki dopamin və ümumiyyətlə həzlə bağlı olan məsələlər belədir ki, azı qani etmir. Yəni get-gedə siz onun daha çoxunu, daha çoxunu və daha çoxunu istəyirsiniz. Və bu da sizi gətirir həmin o alətin aludəçisinə çıxarır. Məsləhətim nə ola bilər aludəçiliklə bağlı? Aludəçiliklə bağlı məsləhətim ola bilər ki, ilk öncə real həyatla biraz daha barışıq olun, real həyatla biraz daha yaxın olun və çalışın ki, real həyatda dostlarınız olsun, tanışlarınız olsun, onlarla yaxşı vaxt keçirin və çalışın ki, həftənin bir gününü özünüzə ayırın. Yəni, bu internetdən, kompüterdən çıxın. Həmin o bir günü özünüzə ayırın. Məsələn, bu sizə yalnızlığa qalib gəlməkdə də kömək olacaq. Mən özümdən deyim, bazar günləri mənim üçün internet off day idi. Yəni, internet off day nə deməkdir? İnternet yoxdur günü deməkdir. Məsələn, bazar günü mənə mesaj yazanlar bilirlər ki, axşam saat 6-dan tez olan mesajlarına cavab gəlməyəcək. Çünki həmin gün mən ümumiyyətlə interneti bağlayıram. Rabbiri zəng edib məndən xahiş eləsə də ki, mənim belə bir ciddi problemim var, ölüm qalım məsələsidir, gir internetə mənə kömək elə girmirəm. Çünki bu gün mənimdir, mən bu günü özümə ayırmışam və istəmirəm ki, sırf başqalarının işlərinə görə o gün mənim əlimdən çıxsın. Sizə də belə bir şey eləyə bilərsiniz. Yəni, həftənin bir günü bu aludəçilikdən xilas olun və özünüzə internet off deyilər ayırın. Bu çox maraqlı olacaq. Kitablar oxuyun, dostlarla ünsiyyət qurun, telefonla danışın. Baxın, demirəm internet üzərindən, deyirəm sadəcə telefonla danışın. Yəni, ünsiyyətiniz formalaşsın. Bu cür.
Ve aludeçilikten size başka bir misal da verebilirim. Mesela benim kardeşim PUBG'nin aludeçisiydi. Bugün bilirik ki PUBG birçok evlatlarımızın da problemlerinden biridir. PUBG aludeçilerinin sayı günden güne artır. Ve kardeşim ona göre üniversitede 3 fenden kəsirə qaldı, stipendiyasını itirdi. Ve ondan sonra başa düştü ki doğrudan da PUBG hayat değil. Ve indi qayıdıb PUBG'dan ayrılıb və işlerinde, güzlerindedir, derslerindedir və her şey de onun için yaxşıdır. Ve siz de eğer neyin aludeçisinizsə çalışın ki tez zamanda onunla münasibetinizi kəsin. Ve bir de aludeçilik gecə sizə problem yarada bilir. Baxın, onun haqqında mən qrupunuza məqalə də atmışam. O məqaləni oxuyanda görəcəksiniz ki, yuxu zamanı bizdə melatonin deyilən bir hormon ifraz olunur və həmin hormonun ifrazına LED işıqlar çox pis təsir edir. Məsələn, bizim telefonlarımızın, kompüterlərimizin ekranı da əsasən o LED lampalar üzərində qurulub, yəni işi ondan ibarətdir. LED lampalar gözümüzdən beynimizə siqnal göndərdiyi zaman həmin o melatonin ifrazı dayanır və biz yata bilmirik, yuxumuz gəlmir. Yuxumuz gəlməyəndə də uzun müddət ayıq qalırıq və uzun müddət ayıq qalandan sonra da yaddaşımız itir, hafizəmizdə problemlər yaranır və son nəticədə bu gedir axırda yaşlaşarkən bizdə Alzheimer xəstəliyi dediyimiz həmin o xəstəlik, çox pis bir xəstəlik, tamamınız bilirsiniz, həmin o xəstəliyin yaranmasına gətirib çıxarır. Hətta ona getmədən öncə belə bizim təhsil fəaliyyətimizə pis təsir eləyir, dərs oxuya bilmirik, qiymət ala bilmirik və bu da get-gedə bizi növbəti bir aludəçiliyə, yəni növbəti bir problemə doğru itəliyir. Bu da yalnızlıqdır. Baxın, deməli, sosial çevrəsi zəif olan insanlar, hansı ki onlar real həyatda elə də güclü ünsiyyət qabiliyyətinə sahib deyirlər, amma sosial mediada çox yaxşı ünsiyyət qura bilirlər. Məsələn, bəzən elə statuslar oxuyuram ki, deyirəm yəqin ki, bunun Nizami Gəncəvi ilə və ya hansısa bir böyük mütəfəkkirlə qohumluğu var, amma həlbuki elə deyil, onlar yalnızdırlar. Onlar sadəcə olaraq həyatda tapa bilmədiklərini virtual aləmdə axtarırlar, orada tapırlar və bu yalnız insanlar da təbii ki orada şair olurlar, orada mütəfəkkir olurlar, orada siyasi şərhçi olurlar və bu cür statuslar yazırlar. Amma siz onların real həyatına baxdığınız zaman görə bilərsiniz ki, onların real həyatını heç kim yaşamaq istəməzdi. Və yalnızlıqdan necə qurtulmaq olar və ən azından yalnızlıqla necə mübarizə aparmaq olar? Çalışın ki, dostlarınız real olsun. Yəni, ünsiyyət qurduğunuz onlayn adamlarla, yəni onlayn mühitlərdən uzaq durun. Çalışın, ətrafınıza real insanlar toplayın və onlarla imkan daxilində, təbii ki, bugün karantin dövrdür, mən bunu deməyim düzgün deyil, amma çalışın ki, onlarla vaxt keçirin. Yəni, real ünsiyyəti heç vaxt virtual ünsiyyətə dəyişdirməyin. Əgər balkondan qışqırıb qonşunuzu səsləmək imkanınız varsa, ona WhatsApp-dan yazmayın ki, salam necəsən. Çıxın balkona və onu balkondan səsləyin. Bu real ünsiyyət sizə daha çox şey qazandıracaq. Və davam edirik. Növbəti olaraq fizionomik pozğunluqlardan gəlin danışaq. Baxın, bu fizionomik pozğunluqlar əslində elə belə yaranmır. Yuxarıdakilər hamısı toplaşırlar, xüsusilə aludəçiliklə yalnızlıq birləşir və bizi kompüter qarşısında bir növ zincirləyirlər və bu zincirləmə nəticəsində biz daha uzun müddətimizi kompüter arxasında, ekran arxasında keçirdiyimiz üçün gəlir bizdə bəzi fizionomik pozğunluqlar yaranır. Fizionomik pozğunluq nədir? Yəni bizim bədənimizin forması ilə bağlı yaranan pozğunluqlardır. Məsələn, statistika göstərir ki, uzun müddət kompüter arxasında oturanların, ekran arxasında oturanların ilk öncə gözləri zəifləyir. Yəni bir müddət sonra artıq onların gözlərində görmə qabiliyyətinin kəskin azaldığını müşahidə edirik. Bir müddət sonra biz onlarda onurğa sütununda əyriliklər görürük. Yəni önə və arxaya doğru lordoz və kifoz kimi ya da skalyoz kimi müəyyən əyriliklərin şahidi oluruq. Bu cür problemlər yarana bilir. Və bir müddət sonra onlarda pilənmə baş verir və ya qarın qabağa çıxır, normal bədən quruluşları pozulur və s. Və daha ağırı o qədər oturaq həyat keçirirlər ki, onların daxili orqanları da bu oturaq həyatın təsirinə məruz qalır və öz işlərini yerinə yetirə bilmir. Məsələn, qabırğalar ödü sıxır və ya qaraciyəri sıxır və öd və qaraciyər həmçinin mədə öz funksiyasını effektiv yerinə yetirə bilmir və burada başqa təbii ki daxili orqanlarda pozğunluqlar yaradır. Yəni aludəçiliklə yalnızlıq əgər bizim psixoloji problemlərimizin səbəbkarı idisə, fizionomik pozğunluqlar da onlardan qaynaqlanır. Yəni birinci beynimiz əldən gedir, sonra da bədənimiz. Yəni bu cür bir-biri ilə əlaqəlidirlər. Mən növbəti hissəyə keçəcəm. Yasəmən xanım, əlavələriniz olacaqmı yoxsa davam eləyimmi? Çünki adətən burada Yasəmən xanım bir iki cümlə bildirərdi. Olsun, mən davam edirəm. Ola bilər ki, bu dəfə yoxdur. Təbii ki, verməlim. Hə, buyurun. Burada qeyd eləmək istəyirəm. Bəzi məqamlarda ki, ola bilər ki, burada bizim valideynlərimiz və yaxud da
düşünebilirler ki biz uşaqlara məsələn məlumat verdik pedofiliya barədə ki bu uşaqlara bəzən olur biz təlim seminardan sonra rast gəlirik ki hallara ki bu uşaqlara niyə bu barədə məlumat veririk. Amma yox, biz uşaqlarımızı maarifləndirməliyik. Əvvəldə də qeyd elədik ki bu maarifləndirmə məqsədi ilə aparılır. Əgər biz uşağa belə deyək də bu barədə uyğun deyil kimi qərar verib bu uşaqlara bu barədə məlumat verməsə, təbii ki, bu halların qarşısını almaq olmaz. Hər bir halda mənfi halların, negativ halların qarşısını almaq üçün o barədə, o istiqamətdə maarifləndirici işlər aparmaq lazımdır. Və düşünürəm ki, biz burada gördüyümüz iş sırf bu istiqamətdədir və bu barədə də bu formada danışmağımız uşaqların xeyrinədir, maarifləndirmə məqsədlidir. Və bizim burada az yaşlılarımız da var, müxtəlif yaş kateqoriyalarından uşaqlarımız var və onların hamısına məlumat vermək lazımdır ki, maarifləndirmə işi aparmalıyıq ki, internetdə istənilən halda müxtəlif belə deyək də kiber cinayətlər müxtəlif istiqamətlərdədir. Yəni onlar dəyişik formada ola bilər, istiqamətlənə bilər. Və bu kiber cinayətkarlar bəzən müəyyən yaş aralıqlarını hədəf alırlar. Bəzən müəyyən belə deyək də kateqoriyada insanları hədəfə alırlar və onlar psixologiyalarına bələd olub insanlara belə deyim də bu cür hücumları həyata keçirirlər və çox vaxtda belə deyim, bu cür cinayətkarlar çox gözəl psixoloqlar olurlar. Onlar ilk öncədə yanaşanda belə deyim, şirin sözlərlə daha sonra adamla yaxın tanış olmaq üçün hər cür belə deyim, vasitələrə, üsullara əl atırlar ta ki qarşısındakı belə deyək, az yaşlını cəlb edənə qədər. Əgər az yaşlı da həqiqətən ailəsi tərəfindən təqdir görməyən biridirsə və yaxud da yalnız hiss edirsə, ailəsində belə deyim, mütəmadi valideynlərindən arasında bir bariyer varsa və mütəmadi olaraq belə az yaşlılarımız bu cür insanların qurbanına çevrilə bilir, yəni hədəfdə olurlar. Bu kimi hallar heç kim sığortalanmayıb. Ona görə də qeyd etmək istəyirəm ki, bizim uşaqlarımız məlumatda olmalıdırlar ki, internetdə tanımadığı şəxslərlə ünsiyyət qurmaqdan çəkinməlidirlər. Tanımadığınız insanlar sizə müxtəlif şirinlikləndirici təbliğatlar edə bilər, sizi cəlb edə bilərlər. Amma istənilən halda siz tanımadığınız şəxslərlə heç bir şəxsi məlumatınızı bölüşməli deyilsiniz ən birinci növbədə. İkincisi isə siz onlarla ünsiyyət qurmamalısınız, ünsiyyətdən çəkinməlisiniz. Çünki ekranın arxasında olan şəxs sizinlə eyni yaşda kimi özünü təqdim edir, lakin böyük bir yaşlı şəxs ola bilər və yaxud da o xüsusi psixoloji problemləri olan şəxs ola bilər. Hansı ki, insanlara müxtəlif yönlərdən yaxınlaşır və onları cəlb etməyə bacarır. Yəni, bunları cinayətkar ola bilər. Ona görə də maksimum dərəcədə tanımadığımız şəxslərlə ünsiyyətdən qaçınırıq ilk növbədə və onlara heç bir şəxsi məlumatımızı vermirik. Onlara istənilən halda heç bir fikir bölüşmürük və ən maksimum xoşa gələn hal olar ki, elə şəxslər blok atılsın. Və həmin şəxslərin ilk növbədə gördükləri iş ondan ibarət olur ki, onlar birinci sizin şəxsi məlumatlarınızı əldə edirlər, sizi maraq oyatdıqdan sonra sizin ailəniz haqqında məlumatları əldə edirlər. Artıq sizin haqqında yetərli qədər məlumat əldə etdikdən sonra onlar artıq görürsünüz ki, başqa üzvləri ilə qarşılaşırsınız. Onlar artıq sizinlə başqa formada danışmağa başlayırlar. Və ona görə də maksimum dərəcədə biz bütün uşaqlarımızı, bütün yaşlarda olan uşaqlarımızı bu kimi hallardan qorumağa çalışmalıyıq. Və qeyd elədik ki, burada alidəçilikdən də danışdıq. Alidəçilik də bugünləri bizim ən belə deyim, yaralı yerlərimizdən biridir. Çox təəssüf olsun ki, bugün uşaqlarımız alidəçilik istiqamətində çox video oyunları, internet oyunların alidəçisinə çevriliblər. Və demək olar ki, elə oyunlar var ki, özüm də müşahidə edirəm ki, uşaqlar bunun istənilən yaşda, uşaqlar yox, hətta böyüklər belə, Vəli müəllim də qeyd elədi, yəni baxmayaraq ki, onun qardaşı universitet tələbəsi olsa da, o belə oyunun alidəsinə çevirə bilmişdi. Yəni bu oyunlar istənilən yaşda şəxsi öz alidəsinə çevirə bilər, sadəcə olaraq burada psixoloji
şəkildə bunun öhdəsindən gəlməyi bacarmaq lazımdır. Bu günləri bizim şagirdlərin qarşısında olan əsas məqsədlərdən biri odur ki, təhsilli olsunlar, özlərini inkişaf elətdirsinlər, özlərlərində çalışsınlar və təəssüf olsun ki, müxtəlif tipli oyunlar var ki, onlar yalnız bunun qarşısını alır. Bütün oyunlar pis deyil, bunu deyə bilmərik. Elə oyunlar var ki, bunlara ağıl oyunları deyirlər, yəni beyin məşqləri olan oyunlar da var. Bunlar beynin inkişafına kömək edir. Sadəcə olaraq bunun da bir limiti var. Buna sadəcə olaraq qarşısını almaq üçün özünüz psixoloji baxımdan buna hazır olmalısınız daim. Yəni özünüzə bir hədd qoymağı bacarmalısınız. Mən yarım saat bu oyunu oynayacağam və sonra bundan kompüterin arxasından qalxacağam. Yəni hər şeyi valideynlərdən də gözləmək olmaz. Valideynlərimiz də maksimum dərəcədə diqqətli olmalıdırlar və uşaqlarının belə deyim, vaxtlarını planlaşdırmağına kömək eləməyi bacarmalıdırlar. Çünki vaxt planlaşdırılması, vaxtın idarə edilməsi böyüklərdə olduğu kimi uşaqlar üçün ümumiyyətlə çox çətindir. Ona görə kompüter qabağında əyləşən istənilən şəxs üçün böyükdür, balacadır, fərqi yoxdur. Vaxt, belə deyim də, biz bir göz qırpımında keçir. Ona görə də bunu kənardan valideynlər uşaqları üçün vaxtı planlaşdıraraq həyata keçirə bilərlər. Və burada qeyd elədik yalnızlıq barədə. Təbii ki, günümüzdə yalnızlıq kimi problemlər təkcə uşaq böyüklərdə deyil, uşaqlarda da qarşılaşılır. Burada qeyd elədik ki, ilk birinci pedofiliyadan danışanda burada uşaqlarımız çox vaxt valideynləri ilə bir dialoq halına uyğunlaşa bilmədikdə, valideynlərlə qarşı münasibət gözləntilərini ala bilmədikdə, valideynlərin başa düşürük, bütün valideynlərimiz məşğuldurlar, onlar hər zaman uşaqları üçün çalışırlar, amma bunu da nəzərə alın ki, uşaqlarınızı ayırdığınız 5 dəqiqə belə qızıldan qiymətlidir. Yəni, o onların həyatında böyük müsbət iz bıraxır. Ona görə də valideynlərin uşaqlarına hədiyə edə biləcəyi ən gözəl şey onlara qayğıdan da, onlara qulluqdan da ən irəli də onlarla üzbəüz dialoq halında onları uşaqlarla maraqlanmaq, onlarla düşüncələrini soruşmaq, onlara fikir mübadiləsi eləmək, onlara bir böyük insan kimi fikir mübadiləsi eləmək onlar üçün hər şeydən öndədir, hər şeydən qiymətlidir və inanın ki, uşaqlarınızı ayırdığınız hər 5 dəqiqə gələcək üçün bir sərmayədir. Gələcəkdə o sizə qat-qat artığı ilə geri dönüş eləyəcək. Və fizionomik pozğunluqlardan da danışanda onu deyə bilərik ki, fizionomik pozğunluqlar oturaq həyat tərzində daha çox özünü göstərir və bunları qeyd elədi Vəli müəllim də ki, hansı pozğunluqlar üzvü ola bilərik. Eyni zamanda fizionomik pozğunluqlar, psixoloji pozğunluqlar səbəb ola bilər müxtəlif bu zərərli təsirlər deyək də internetin, kompüterin. Yalnız bunun qarşısını biz maarifləndirmə, buna qarşı müəyyən özümüzə belə deyim də, hədlər qoymaqla öhdəsindən gələ bilərik. Mən burada fikrimi bitirirəm. Yəni, hələ ki. Və təlimin sonunda təbii ki, müəllimlərimizdən, eləcə də bizim psixoloqumuzdan da fikirləri alacaq, şagirdlərimizdən də. Belə, şagirdlərimizdən həm də suallar alacaq inşallah və mən bunu çox səbirsizliklə gözləyirəm və onlar da mənim simamı da görə bilərlər. Axırda ki, bu danışan adam əslində kimdir? Belə, və Yasəmən xanım çox gözəl qeyd elədi. Məsələn, mən internet üzərində müxtəlif insanlarla ünsiyyətdə oluram. Müxtəlif ingilis dili, yəni əcnəbi dil bildiyim üçün insanlarla ünsiyyətdə oluram və burada nəyin şahidi oluram? Məsələn, bizim Azərbaycanda gizlətdiyimiz, yəni uşaqlarımızdan qoruduğumuz bir çox məqamlar əslində Avropa ölkələrində və sivil ölkələrdə onlara öyrədilir. Yəni təhsil verilir onlara bu barədə. Və mən düşünürəm ki, bu barədə bizim də valideynlərimiz ən azından topladıqları məlumatları öz övladları ilə paylaşmalıdırlar. Çünki onlara ən yaxın olan fərdlər onların valideynləridir. Beləliklə, təbii ki, valideynlərimiz üçün də bizim gözəl hədiyələrimiz var bilik mənasında. Onlar əslində öz övladlarınızın fəaliyyətinə çox gözəl nəzarət edə bilərlər. Bunun üçün mən dedim az öncə təbii ki, internetin pis tərəflərindən danışdıq, kiber hücumlardan danışdıq. Təbii ki, bütün hackerlar pis deyil. Ağ şapkalı dediyimiz hacker qrupu var ki, həmin hacker qrupu sizin üçün yaxşı resurslar hazırlayır. Məsələn, burada gördüyünüz proqramlar, bu kompüter proqramları sizə imkan verir ki, övladınızın fəaliyyətini anlıq olaraq izləyəsiniz. Bunlardan ən məşhurlarını mən bura seçib yığmışam, 5 ədəd. Parental Control Space var, Custodio Free var, Natron Family, KidLogger, bir də Asset Parental Control var. Bunların içərisində ikisini xüsusilə sizə məsləhət görürəm. Bunlardan birincisi
Natron Family'di. İkincisi ise Asset Parental Control'du. Bunları yüklediğiniz zaman bunlar hem antivirüslular. Çünkü Natron'u tanıyırsınız. Bunlar hem de antivirüs programlardı. Yani onlar hem antivirüs kimi işliyorlar sizin kompütürünüzde. Hem viruslardan, malware'lerden, bu tür zararlı programlardan koruyorlar sizin kompütürünüzü. Hem de size imkan verirler ki evladınızın kompütür üzerindeki faaliyetine nezaret edersiniz. İstediğiniz saytları blokluyorsunuz ve onun iş saatlerine limit koyarsınız. Vesaire vesaire bu tüm şeyleri elemeye size imkan verir. Tabii ki bu bir seminer olduğu için ben burada size gösterebilmirəm bu programlar necə quraşdırılır və necə işləyir. Amma ümid edirəm ki siz özünüz maraqlanarsınız və ehtiyac olarsa bu barədə mən də sonradan sizə kömək edərəm ki bu programları kompüterlərimizə necə quraşdıraq. Və Yasemin xanım bizim ilk dəqiqələrimizdə bizə danışdı ki Azərbaycanda internet filtrlənir. Bəli, doğrudan da Azərbaycanda internet filtrlənir. Lakin müharibə dövründə Allah'a şükür VPN'i tanımayan fərdimiz qalmadı. VPN'lərdən hər yaş qrupunda uşaqlar istifadə edir və onlar bilirlər ki, əgər onlar VPN'dən istifadə edirlərsə, artıq ölkənin qurduğu həmin o filtrlər, həmin o bariyerlər artıq işlevsiz olur. Heç bir şey yaramır və onlar istədikləri resursa bir anda çatabilirler, onu elde edebilirler. Bu da tabii ki valideynleri aciz vaziyette koyur. Çünkü hakikaten de evinizdeki internete VPN ki geldi, o internet artık sizin değil. Yani o internetten uşaq ürək isteyen her cür resursa, hatta devlet qadağa koysa belə elde edip oradan girip istifadə edebilir. Ve bu zamanda valideyn neyin emelidir? Valideyn kompüterine ve uşağın telefonuna bu cür köməkçi programlar yükləməlidir ki, belə deyək, məsələni başlamadan yerində həll edəsin. Yəni, uşağın internetə birbaşa girişinə nəzarət eləsin ki, o internetə girəndən sonra həmin o lazımsız resurslarla belə deyək, daha maraqlanmasın. Və bu da həmçinin sizə pedofiliya ilə bağlı da kömək olacaq. Çünki bu imkan verir ki, şagirdlərinizin hesablarına daxil olub onların yazışmalarını da izləyəsiniz. Və təbii ki, siz bunu eləyirsinizsə və bilirsiniz qarşı tərəfdəki fərdin niyyəti nədir. Çünki bunu uşağınız başa düşmür. Və yalnızlığın da çarəsidir. Ona görə ki, uşaqlarımızda 15 yaşlarda iradə hələ tam formalaşmayıb. Ona görə də onlar zamanı Yasemin xanımın qeyd etdiyi kimi düzgün belə bilmirlər. Və ona görə də siz bu proqramları yükləsəniz, əgər istifadə etsəniz övladlarınız üçün, onlarda bir növ məsuliyyət hissini də aşılamış olarsınız. Onlar bilsələr ki, tutaq ki, gün ərzində bunların kompüter qarşısında keçirməyə cəmi 4 saat və ya 6 saat vaxtları var. Onlar bu işdən səmərəli şəkildə istifadə edirlər. Burada özümdən də bir misal vermək istəyirəm. O vaxtı biz uşaq olanda bizdə valideyn nəzarəti çox güclü idi. Hətta o qədər güclü idi ki, biz belə deyək daha o qədər də modern bir family dediyimiz müasir bir ailə olmamışıq və papanın nüfuzu çox böyük olub və bizim internet üzərindəki, kompüter üzərindəki vaxtlarımız limitli idi. Hətta nə qədər idi desəm sizin üçün faciə gələr. Gündə 2 saat, təsəvvür edin ki, biz gündə 2 saat internetdə istifadə edə bilirdik və şənbə bazar bura daxil deyildi. Yəni bu cür bir uşaqlıq keçirmişəm və bəlkə də bu uğurların kökündə də həmin uşaqlığın öz təsiri var. Az olan öz olandı, bunu yaddan çıxarmırıq, hər zaman da belə olacaq. Və uşaqlar üçün yaradılmış axtarış saytları var burada. Bu axtarış saytları əslində biraz geniş mövzudur. Gəlin bunlardan danışaq. Əvvəla Kiddle, Kiddles, Kidinfo, Kidrex, bir də Kidsearch var. Amma bunların çoxu bu dəqiqə faciəli bir vəziyyətdədir. Çünki bunlardan çox az adam istifadə edir. Məsələn, mən axtaranda bəziləri hətta bağlanmışdı bunların. Bu niyə belədir? Çünki bugün Google'un o qədər böyük bir nüfuzu var ki, hər kəs kim nə axtardı Google'da axtarır. Google təhlükəsizdir mi? Bəli. Gündüz saatlarında Google'da şagirdiniz heç bir lazımsız informasiya ilə qarşılaşa bilmir. Bu düzgündür. Amma gecə saat 12-ni keçəndən sonra Google heç də təhlükəsiz olmur. Yəni Google'da bilmirəm, qəsdən mi eləyirlər yoxsa hansısa bir səbəblərdəndir. Google axtarışlarınızda da lazımsız məlumatlar çıxa bilir. Amma təbii ki, dark web'dəki kimi çox pis belə deyək, məlumatlar deyil, amma hər halda 15 yaşlı maraqlandırmayan məlumatlar çıxa bilir. Və ən azından Google bir reklam vasitəsidir, çünki Google reklam üçün qurulub. Ona görə də mən sizə məsləhət görərdim ki, əgər uşaqlarınız az yaşlıdırlarsa, 15 yaşından aşağıdırlarsa, onlara lazım deyil Google. Onları belə axtarış saytlarına yönləndirin. Kidrex'dən, Kidsearch'dan və ya Kiddle'dan istifadə edib, onlara lazım olan hər şeyi tapa biləcəklər. Qoyun onlar Google'a girməsinlər. Çünki onlar Google'a girdikləri zaman müxtəlif xəbər saytlarında olan lazımlı, lazımsız məlumatları da keçid əldə edirlər və bir də həm də onların beyinləri bulanır, həm də yorulurlar, lazımlı informasiyadan çox lazımsız informasiya tapırlar və s. Yəni, düzdür, 15 yaşından yuxarı olan fərdləri başa düşürəm. Xüsusilə 9-10-11-ci sinif şagirdləri elə informasiyalar axtarırlar ki, Google ehtiyac olur, amma aşağı yaş qruplarında düşünürəm ki, Google mütləq deyil. Və xüsusilə gecələr
Yine de bunu qeyd edirəm. Gecə 12-dən səhər 6-ya qədər çalışın ki, övladınızın internetə girişinə tamam qadağa qoyun. Yəni, qoyun yıxılsınlar, yatsınlar, qoyun yuxularını alsınlar. Sabah yuxu onlara daha çox lazım olacaq. Nəyin ki, o internetdə oynadıqları oyunlar. Sabah onlar düzgün yatıb, yuxu alıb, düzgün beyinləri formalaşmayandan sonra artıq o, belə deyək, digər təhsilin də mi, deyək, sosial münasibətlərin də mi, deyək, hamısının bu təsiri hiss eləyəcəyi aşikardır. Və nəhayət mən təqdimatımı burada bitirirəm. Söz sizindir və mən öz kameramı da açacağım və Yasəmən xanımdan da xahiş edəcəm ki, öz iştirakçılarımızın daha doğrusu mikrofonlarına icazə versin və sizlərlə birlikdə biz burada bu məsələləri müzakirə eləyək, əgər sizin üçün də uyğundursa. Buyurun, açıb müzakirəyəmizə qoşula bilərsiniz. Kimin sualı varsa yani sadəcə... Mikrofonlar açıqdır. Mikrofonları açıb ikinizi bildirə bilərsiniz. Bəli, çox sağ olun. Təşəkkür edirəm Yasəmən xanım. Vəlim, çox sağ olun. Təşəkkür edirik. Biraz təlimatlandı. Çox sağ olun Səbahət Məlimə. Təşəkkür edirəm sona kimi izlədiniz. Məncə maraqlı oldu. Fikriniz necə idi? Yəni, laf əla oldu. Yaxşı idi. Yaxşı idi. Axı bilmədiyim şeylər var idi. Yəni, biraz öyrəndik. Çox sağ olun. Təşəkkür edirəm. Buyurun, buyurun. Siz sağ olun. Bəli, bəli, Aybəniz müəllimə. Eşidirik sizi. Mən bilmədiklərim. Ha, bilmədiklərimiz də çox, öyrəndiklərimiz də çox idi. Çox sağ olun. Siz də sağ olun. Sonra kim bizi izlədiniz? Təşəkkür edirəm. Sağ olun, sağ olun. Çox sağ olun. Buyurun. Vəli müəllim, siz də çox sağ olun. Müəyyən qədər məlumatlar verdiniz. Təşəkkürlər. Çox sağ olun. Axıra qədər səbirlə dinlədiyiniz üçün. Günlərə müəllimə. Buyurun. Sizi də eşidək 4 saylı məktəbdə direktor mavini. Bir də xahiş eləyəcəm bütün şagirdlərimizdən kameraları da yavaş-yavaş açaq. Günlərə müəllimə, bəli, mikrofonunuz açıqdır. Günay müəllimə mikrofonu açıqdır mı? Eşitmirəm mən onu. Bəli, bəli, mikrofon açıqdır. Gülnarə müəllimə səsi gəlmədi bizə. Mənə də gəlmir. Danışı səsi gəlmir. Müəllimə, Yasəmən müəllimə. Bəli, bəli. Bilmədiyimiz çox şeylər var idi, öyrəndik. Həm də uşaqlar da qulaq astı. Çox sağ olun. Təşəkkür edirəm. Kim idi bizdə danışan? Rəhəngiz müəllimə idi. Hə, Rəhəngiz müəllimə. Aha, təşəkkür edirəm, Rəhəngiz müəllimə. Sağ olun, müəllimə. Mən də çox şey öyrəndim. Təşəkkür edirəm. Başqa müəllimlərimizdən kim danışmaq istəyir? Buyursun. İçidək müəllimlərimizi də, şagirdlərimizdən suallar alacaq. Suallarımızı da eşitmək istəyirik. Şagirdlərimizdən yenə xahiş edirəm. Kameraları açsınlar hamısı. Çünki biz şəkil çəkməliyik təlimin sonunda da. Və şagirdlərimizin yanında valideynlərimiz varsa onları da götürəyim. Onları da çağırsınlar. Bəli, və şagirdlərin mənə sualı varsa onları da verə bilərlər. Bu qədər qulaq astılar. Yəqin ki, beyinlərində bəzi narahatlıqlar və suallar ola bilər. Günlərə müəllimə, danışa bilirsiniz. Mikrofonunuz işləyir. Hı.
Uşaqlar, hamımız kameraları açıq zəhmət olmasa. Mən şəkilləri çəkim. Sonra suallarımızı dəyişirək. Maraqlı suallar gələcək bilirəm. Daha çox kamera zəhmət olmasa, daha çox kameraları açın. Uşaqlar, sizin sualınız yoxdur ki mənə. Varsa buyurun, sizi də eşitməyə hazıram. Açın mikrofonunuzu və verin suallarınızı. Buyurun, buyurun. Uşaqlar, kameraları daha çox açaq, zəhmət olmasa. Daha çox kamera görmək istəyirəm. Mənə də məsələ ver. Necə? Mənə də telefondan çox vaxt mesajlar gəlirdi. Virusa görə və ya başqa bir şeylərə görə. Mən onları rədd edirdim. Bir axırda isə Chrome-dan mesajlar bağladı. Mən isə Chrome-un mesajlarını bağladım və onlara baxmaq istəmədim. Yəni, dəqiqədən bir mesajlar gəlirdi. Onları yəni, bağladım. Ondan sonra mesajlar mənə gəlmədi və mən onun, yəni, çox razı oldum. Bilmədiyim şeyləri də bilmədim. Bu təlim sənin üçün faydalı oldu mu? Necə düşünürsən? Bundan sonra həyatında yəqin ki, daha diqqətli olasın, elə mi? Bəli. Və bir də mən sizə istəyirəm post testimizi də verim, yaddan çıxmamış. Deməli, təlimə qulaq astınız. Təbii ki, bəzi sualların cavabları dəyişdi. Başda verdiyimiz bəzi sualların cavabları dəyişib indi sizin beyninizdə. İndi ikinci bir link atacağım qrupunuza, WhatsApp qrupunuza. Boş olanda, elə bəlkə də indi təlimdən sonra, yaddan çıxmamış, tez daxil olun və oradan... Yasemin xanım, siz ata bilərsiniz mi həmin linki qrupa, yönləndirə bilərsiniz mi? Sizə göndərmişdi onu. Aha, Yasemin xanım ikinci linki, post testin linkini yönləndirəcək qrupa, siz onu işləyin və maraqlı nəticələr əldə olunacaq oradan. Buyurun, başqa sualları da işləyirəm. Buyurun, işləyirəm. Səsin gəlmir deyəsən, ona görə. Ver sualını. Mən 7A'dan səfəri varım. Alım yoxdur. Təlimdə razı qaldım və bu cür təlimini gəlməyini getirdim. Təşəkkür edirəm. Mən də işdiyim qədər ilə sən razı qalmışsan. Mənim üçün də çox xoşdur ki, sən mənə axıra qədər qulaq astın. Çox sağ ol. Belə, Yasemin xanım, göndərmişsiniz mi? Siz zəhmət olmasa deyin, uşaqlarınıza son təlimatımızı verək. Bəli, qrupda da artır bizim post testimiz, yekun qiymətləndirməmiz. Bəli, onu da işləyin uşaqlar, oradan maraqlı suallar alınacaq. Baxın, əvvəlində və sonunda sizin cavablarınız təbii ki, dəyişiləcək. Valideynlərimizdən bəlkə fikir bildirmək istəyən var, indi sizə eşidək. Buyurun. Buyurun, əziz valideynlər. Buyurun. Əli müəllim, salam. Salam. Yasemin müəllim, Rəşidə müəllimədir. Bəli, Rəşidə müəllimə, xoş gördük sizdə. Nə xoş oldu, siz də bu günləri bizə qatıldınız, izlədiniz sona qədər. Sağ olun. Mən müəllimə valideyn kimi bildirmək istəyirəm. Öncə təşəkkür edirəm belə bir layihəyə başlandı. Nə yaxşı ki, ilk olaraq bizim məktəbdə başladı bu layihə. Müəllimələrimə, bizim məktəbdən daxil olan müəllimələrə, sinifimin şagirdlərinə uğurlar arzu edirəm bu təlimin sonunda da. Və fikrimi belə bildirmək istəyirəm ki, ümumiyyətlə, uşaqların internet oyunlarından asılılığının
qarşısını almaq üçün ən yaxşı vasitə onların ümumiyyətlə bu oyunların heç oynamamasında görürəm. Amma elə bir dövrdə yaşayırıq ki, uşağı tamamən telefondan, blanşetdən uzaq da tuta bilmirik. Hələ o körpə ikən işlərimizi rahat görmək üçün müəyyən bir telefonla başını qatması, blanşetlə başını qatması bəzən valideynlər öz istəklərlə edirlər. İşlədiyim ikinci ali təhsilimə görə mən psixoloq kimi də çalışıram və pasiyentlərimə qarşımda olan kiçik yaşlı məktəbləri, yeniyetmələrə tövsiyələrim, valideynlərə tövsiyələrim bundan ibarət olur ki, uşaqları tamamilə yəni uzaqlaşdırmaq yox, amma onlara həmin həftə ərzində müəyyən olunmuş gün və saat təyin etməklə həm onların qəlbin qırmırıq, həm də ki tamamilə uzaqlaşdırmırıq. Buna misal olaraq həmin masalarında, yazı masalarında, otaqlarında, kompüter yanında ən yaxşı zəngli saatı qoşmaqdır. Uşaq bilir ki, nə zaman saat çalarsa, deməli ki, onun oyun vaxtı bitmişdir. Rəşidə müəllimə, belə deyim də, siz özünüz ikinci ixtisasınız kimi dediniz, bu istiqamətli uşaqlarla məşğul olursunuz. Yəqin ki, bu günümüzdə belə uşaqların sayı artıb, yəqin ki, rastlaşırsınız bu hallar daha çoxdur. Növbə gözləyirəm. Buyurun, kim idi növbə bəli. Gözləyən? Xahiş edirəm, bir də desin. Zəhra müəllimə, siz idiniz yoxsa Nuray müəllimə? Mən tanımıram onu görəm. Bunlar yəqin şagirdlərimizdir bizim, Nuray, Zəhra. Bəs növbə gözləyən, əl qaldıranlar onlardır. Onu gör, deyirdim ki, kim növbə gözləyir? Günari müəllimə, mən idim. Ayşə müəllimə. Hə, Ayşə müəllimə, buyurun bizim məktəbimizin psixoloqu. Aha. Rəşidə müəllimə, fikrinizi bitirsin. Rəşidə müəllimə, fikrinizi bitirdiniz. Sonra keçeyim. Sonda onu demək istəyirəm ki, valideynlər uşaqların məhz onların beynini yoracaq oyunlardan uzaqlaşdırmağı üçün onlarla daha çox zaman ayırmalıdır. Emosional hisslərini anlamaqla, emosional boşluqları doldurmaqla övladlarına səmərəli vaxt keçirməsinə şərait yaratmalıdırlar. Bu yaşlı uşaqlarda yeniyetmə olsun, 10 yaşlı qədər olan uşaqlarda olsun, senin bir növbəsidir. Uşağa hədsiz dərəcədə əzizlədikdə, ona daim güzəşdə getdikdə, yersiz sırtaq tələblərini ödədikdə onda eqoizm, şıltaqlıq, kobudluq, ərkönlük, dəcəllik baş qaldıra bilər. Bunun qarşısını almaq üçün uşağa qarşı hörmət, tələbkarlıq, ikisi bərabər vəhdət şəkildə mütləq ki, valideyn tərəfindən uşaq üzərinə qoyulmalıdır. Bəli, tamamilə doğru. Təşəkkür edirəm gözəl fikirlərinizə görə. Düşünürəm ki, bugün 4 nömrəli məktəbin şagird müəllim və valideyn kollektivi üçün çox faydalı məlumatlar verdik və bəyyən qədər dostlar qarşısını ala biləcək. Ayşə müəllimə, buyurun, sizi də eşidək. Siz 4 nömrəli məktəbin psixoloqu sizdə, indiyim qədərilə. Çox sağ olun Yasemin xanım. Ayşə müəllim, biz istəyirəm, kameranı açsaydıq daha gözəl olardı. Bilirsiniz, mən də sizdən üzr istəyirəm. Mən kənardayam, internet də çox zəifdir. Tamam, oldu, problem yoxdur. Yəni, sizə qulaq asıram, belə bilirsiniz, mənim fikirlərimi 100% siz danışırsınız burada. Allah sizə kömək olsun, necə deyim. Vəli müəllim, Yasemin xanım, düz belə siz, necə deyim, əsil belə psixoloji cəhətdən danışdınız ha. Və məsələn, mən rast gəldiyim hadisədir. 10-11-ci sinif şagirdidir. Valideyn yatıb, uşaq saat 5-ə kimi, alüdəçilikdən danışdıqda, saat 5-ə kimi oturub kompüteri qabağında. Və bu necə, mən valideyni qınamıram. Məsələn, yatıb da o, nə bilir ki, uşağı nə edir. Amma burada əsas Rəşidə xanım da çox düzgün vurguladı ki, birincisi, kiçik vaxtdan, həmşə valideyn iclaslandı da bu barədə də danışırıq. Kiçik vaxtdan cavan analarda telefon verirlər uşaq əlinə. Uşaq da uşaq ona qarşı həvəs yarandı, alüdə oldu da. Əli kiçik yaşlarda biz öyrətdik bunları buna. Və yuxarı siniflərdə də uşaqlar artıq, bilirsiniz, necə deyim, vərdiş yarandı da, belə deyim də, vərdiş yarandı uşaqda.
İndi de bu oyunlar mən görürüm. Həm siz valla fikirlərinizlə 100% razıyam. Həm bunlarda alüdəçilik yarandı, həm orqanizm, ümumiyyətlə orqanizmdə qan devranı pozuldu, çox gözəl hormonlar adını çəkirdiniz. Oyuna baxır, uşaq əsəbləşir, əlim vurur divara, rast gəldiyim hadisədir. Yəni, görün onda orqanizmdə nə qədər fizioloji proseslər də pozulur, bəli. Çox gözəl fikirlərdir. Sizin bax, sayənizdə bu seminar, belə deyək də, webinar vasitəsilə məndə valideynlərimizə də sözüm, uşaqlardan belə deyim də nəzarətsiz olmasın, nəzarət olsun, o demirəm, onu belə elə, belə elə. Yo, o necə deyim, Yasəmən xanım da çox düzgün belə vurğuladı ki, uşağımızla dost olmalıyıq. Uşağına üzbəyiz, onun dərdinə, onun hər bir hərəkətinə. Elə eləməli ki, evimizdəki o bütün məsələləri elə uşağına həlliyik də. Yəni, biz bu cəhətdən valideynlərimizi də marifləndirməliyik. Uşaqları özlərin, necə deyim, özləri ilə də bu cür təlimlər çox keçirilsə, çox sağ olsun uşaqlarımız da ki, çox səsi iştirak eləyirdi müəllimə. Yəni, mən sizə öz dərin, belə, necə deyim, təşəkkürümü bildirirəm belə bir təlimə görə. Həm burada valideynlər faydalanır, həm uşaqlar, həm müəllimlərimiz də sizə görün necə mən bilmədiyim digər sahələr var idi. Xüsusilə sizin danışdığınız sahələrdə. Amma bioloji, psixoloji cəhətdən sizi yenə belə 100% razıyam. Sizin fikirlərinizi böyük hörmətlə yanaşıram. Çox düzgün fikirlərdir. Orqanizm bəli, onurğa sütunu da əyilir, gözlər zəifləyir, üstə gəl, nə bilim, ürəkdə, digər orqanlarda, mədədə. Baxır, deyirəm də, əsəbləşir, əlim vurur divara ki, yox, bu, mən udmalıydım. Avala, üzr istəyirəm, biraz belə loru çıxdı danışığım sizdən, üzr istəyirəm. Yəni, belə şeylərə valideyn valideynə müraciət edirlər və deyim də, bu sizin üçün təsirli bir halda başa düşürük. Amma yenə də deyirəm, Təhsil Nazirliyi bu günləri distans şəkildə dərslərin təşkilində də bunları nəzərə alaraq dərslərin vaxtlarına, müəyyən saatlara artıq belə deyək də deyir ki, bu uşaqlarımıza ziyan vurmasın. Amma ikinci bizim danışdığımız hallar isə təbii ki, təhsillə bağlı deyil, sırf uşaqların özlərinə vurduğu ziyan tərəfləri ilə bağlıdır. Bəli. Bəli, çox sağ olun. Mən çox danışardım. Vaxtınızı almağı istəmirəm. Təşəkkürlər sizə. Biz təşəkkür edirik. Təşəkkür edirəm. Gözəl sözlərə, gözəl fikirlərə görə Ayşə müəllimə təşəkkür edirəm. Çox sağ olun. İştirak elədiniz bizim nə olduğu sona qədər. Digər müəllimələrimizdən fikirləri olanlar varsa buyurun eşidirik. Biz hamının fikrini almaq xoş olalım. Valideynləri də eşidirik təbii ki, təkcə müəllimləri yox. Xatirə Məmmədova əlini qaldırıb deyəsən, istəyirsiniz ona söz verək, kimdir, valideyndir, ya şagird, kimdirsə. Buyurun. Buyurun. Mən biraz gec qatılmışdım seminara, evdə olmamışdım. Tələsik gəldim, çatdırdım, düz biraz hissəsini, əvvəlini buraxmışdım. Amma sona qədər hamımızı dinlədim. Mən əvvəla bu seminarı, webinarı təşkil elədiyinizə görə sizə təşəkkür edirəm. Həm valideynlər adından, həm şagirdlərimiz adından, həm də müəllim kollektivimiz adından. Çünki burada uşaqların Ayşə müəllimə dediyi kimi bioloji, psixoloji problemləri ilə yanaşı, həm də müasir kompüterdə, müasir bizim bu saatki təhsil sistemi hansı sistemdədir, həmin sistemdə yanlış İnternetdə problem var. Hiç de bilmedik tam. Bugün alındı. Dostum, size teşekkür ediyorum. Həm şagirdlər üçün, həm müəllimlər üçün bu hamımıza xeyirlidir, hamımıza lazımlıdır. Müəllim, mən sizə də təşəkkür edirəm. Gözəl məlumatlar verdiniz. Bizim bilmədiyimiz çox şeyi bizə izah elədiniz. Yenə də deyirəm, bütün kollektivimiz adından, şagirdlərimiz adından, hətta valideynlərimiz adından da sizə öz təşəkkürümü bildirirəm. Sağ olun. Mən təşəkkür edirəm. Çox sağ olun, Xatirə müəllimə. Yasəmən xanım, valideynlərdən heç eşitmədik demək olar ki.
Var mı valideynlerden? Bəli, valideynlərimizdən eşitmək istəyirik. Bəli, valideynlərimizdən burada bizi eşidənlər varsa, onlar da fikrini alaq. Yəni bizə çox vacibdir valideynlərimizdən də geri dönüş almaq. Kimdir? Biz ses eşidebilmirik. Ona göre. Nuray sual vermek istiyor. Nuray, eğer sesini tam eşidebilmesek sualı yazarsan. İndi de görək, eşidək. Mən çox vaxt dərslərdə Chrome-a və ya da Google-a girib, ən çox da Chrome-a girib məlumatlar toplayıram. Məlumatlar topladıqlarda isə onda mənə yəni mesajlar gəlir. Daha çox oyun yükləmirəm, yəni telefonda oyun yükləmirəm, oyun oynamıram. Amma oradakı yəni temisi girirəm dərs oxuduqda, mənə mesajlar gəlirdi çox vaxtı. Chrome-dan mesajlar gələndə isə söz demək istəyirdim, sual istəyirdim. İşdən var mənə? Bəli, biz sizi eşidirik. Chrome-dan mesajlar gəldikdə bunun təhlükəsi olduğu, yəni bilirdi, gəlirdi ki, telefonunuzda və ya virus ola bilər və ya nələrsə gəlirdi. Ümumiyyətlə, kampaniya sözlər gəlirdi, mesajlarda gəlirdi. Bunları isə qəbul etmirdik, yəni bilirdik ki, bunlar bir şantaj yəni, ola bilər. Bunun təhlükəsi var mı? Sənə belə deyim, əslində, əgər sən o linkləri klikləməmsənsə, səni təbrik edirəm. O kiber cinayətkarların tələsinə düşməmsən, çox ağıllı qızsan, bunu qeyd eləyək. Və bir də sənə məsləhətim odur ki, əgər hansısa bir kompüterlə interneti çox istifadə edirsənsə, o kompüterin üzərində şəxsi məlumatlarını saxlama. Məsələn, bu dəqiqə mənim əlimdə işlətdiyim kompüterin içində mənim şəxsi heç nəyim yoxdur. Yəni sabah bura bir hücum olunsa belə, heç kim buradan mənim necə deyirlər, ailə şəkillərimi götürüb məni şantaj edə bilməz. Ona görə də internetdən istifadə etdiyiniz kompüteri təmiz saxlayın. Yəni orada çalışın ki, şəxsi heç nəyiniz olmasın. Mənim məsləhətim bu ola bilər. Mən xeyr linklərə yəni qoşulmamışam. Bilirdim ki, onların şantaj olduğunu, yəni yalan olduğunu. Ona görə də linklərə heç birinə qoşulmamışam və bəzən kanallar da olur, abunə belə olmamışam. Yəni heç bir linkə qoşulmamışam. Doğru. Doğru eləmsən. Bəli, məlumatını al çıx. Yəni gerisi sənə maraqlı olmasın. Təşəkkür edirik. Bəli. Başqa fikir bildirmək istəyən yoxdursa, Yasəmən xanım, nə deyirsiniz? Yəni, yekunlaşdıraq mı? Buyurun. Bəli, mənim bir sualım var. Buyur, kim idi? Kim idi, desin. Adını de. Qasim Səfərov. Qasim, müəllim, Qasimi tapın zəhmət olmasa ekrana verək. Qasim Səfərovu tapa bilmirəm mən. Müəllim, mən bacım Səfərova Zəhrə ilə qoşuluram. Hə, Səfərova Zəhrə, hə, oldu, verdim. Buyur, de. Kompüterdə mən işləyəndə Google Chrome-dan mənə mesajlar gəlir, yəni reklamlar. Orada mənə lazım olmayan mesajlar gəlir, reklamlar. Hı-hı. Mən orada ayarlar bölməsində onları blok edirəm. Bunu etmək üzdürmü? Adblockerlər bəli, əgər sən pulsuz adblocker tapmışsansa sənə halal olsun. Çünki son dövrlərdə adblockerlərin pulsuz versiyaları yığışdırılıb, əksəriyyəti pulludur. Amma əgər adblockerin varsa bu əladır. Yəni səni bir çox şeydən qoruyur. Təbrik edirəm. Adblocker dediyimiz həmin o reklamı blok edən proqramların adıdır. Onlara adblocker deyirlər. Bəli, təşəkkürlər. Başqa, Ələkbərov Zeynal. Sual vermək istəyir. Ələkbər Zeynalov daha doğrusu deyəsən. Buyur Ələkbər. Salam, Ələkbərin valideynidir. Çox sağ olun, təşəkkür edirəm. Marifləndirdiyinizə görə bizə hamımıza təşəkkür edirəm sizə. Oğlum, bir sözlə soruşmaq istəyirəm. Oğlum telefonuna WhatsApp Plus yükləyib dərslərə qoşulmaq üçün. Amma ki, tez-tez telefona Troya gəlir, Troya virusu gəlir. Yəni, bu ziyan verirmi telefona? Tez-tez silirəm WhatsApp-ı, yenə yükləyirəm, tezdən yenə eyni şey gəlir.
Siz niye WhatsApp virüsü yüklüyorsunuz? Birinci bunu mene deyin zahmet olmasa. Güyanmış ki ne bileyim video statüsleri götürmek için özü yükleyip statüsleri yüklensin. Bəli, baxın, mən az öncə bundan danışırdım. WhatsApp'ın iki pulsuz versiyası onsuz da var. Yəni, GB WhatsApp, WhatsApp Plus qaçaq versiyalardı. WhatsApp, bizdə WhatsApp Business orijinal versiyalardı. Məsələn, mənim özümdə bu dəqiqə WhatsApp Business-di və bir çox funksiyalarından da razıyam. O ki, sizə əlavə xidmətlər təklif edirlərsə, Troyanı sizə yükləyəcəklər. Yəni, Allah bilir, indi Troyanla bərabər onlar nələr yükləyiblər, siz Troyanı görürsünüz. Ona görə ondan istifadə eləməyin. Normal WhatsApp'dan istifadə eləyin. Aha, çok sağ olun başlıkta. Teşekkür ederim bir daha. Buyurun, ben teşekkür ederim. Siz de sağ olun, teşekkür ederim. Var mı yine valideynlerimizden fikir bildirmeyi isteyen? Düşünürüm ki yekunlaştırmak vaxtıdır. Suallarımızın sualı kaldı mı? Suallar var mı? Biz yekunlaştırdık. Yasemin Bey'e bir söz demek istiyorum, icazə verirsiniz. Bəli, buyurun. Nare müəllimə, buyurun, eşidək sizi. Son bir söz demək istəyirəm. Mən özüm valideynlərlə işləyirəm, çox qısa deyəcəm. Çünki bilirəm ki, bəzilərində internet problemi var, bu dəqiqə səsi eşidə bilmirlər. Yəqin səsim gəlir də indi. Yaxşıdır. Bəli, bəli, biz sizi rahat edirik. Deməli, biz valideynlərlə işləyirik və hal-hazırda da bəzi valideynlər mənə mesaj formasına yazırlar ki, düz biz bilirik ki, yəni hamımız, biz artıq ali təhsilli müəllimlər ola bilərik. Uşaqlar bu dəqiq valideynlərdən də daha çox, yəni bu texniki vasitələrdən çox səmərli istifadə edə bilirlər və hətta dərinliyinə qədər də gedib çıxa bilirlər. Hətta bunu bilmədən də eləyirlər. Və bir xahişim var, daha doğrusu məndən belə bir sorğu istəyirlər ki, bizim bilmədiyimiz, yəni elə şeylər var, biz dərsə qoyuruq, yəni uşaqlar dərs keçdiyi zaman texniki vasitələri qoyub biz ayrılırıq yanlarından və bundan istifadə edərək uşaqlar müəyyən proqramlara girir. Ancaq bizim bundan, yəni ki, müəyyən qədər məlumatımız yoxdur. Yəni çünki maarifləndirmə sayəsində valideynlər hamı eyni dərəcədə deyil. Yəni mən bunu qınamıram, çünki əksəriyyət valideynlər var ki, yəni bunu bilmir. Texniki cəhətdən telefonun müəyyən qaydalarıdır, hansı proqram var, ancaq uşaqlar çox gözəl bilirlər. Və bundan mən bir istiqamət verdim ki, dedi biz necə xəbər tutaq, biz içəri girdiyimiz zaman və yaxud nəzarət etdiyimiz zaman onlar dərhal yenidən dərsə qaydırlar və yaxud hər hansı lazımı məlumata qaydırlar. Deyir, biz onu bəs necə izləyə bilək? Mənə elə gəlir ki, bu hesab vasitəsilə bunu izləyə bilər. Deyir, bəs rahat yolunu biz nədə tapa bilərik? Biz bunu necə izləyə bilərik? Hansı yollar tətbiq oluna bilər? Mənə elə gəlir ki, bu məlumatlar, bugünkü məlumatlar da valideynlərə daha çox kömək oldu. Biz də burada şagirdlər də var. Çox belə deyək də məsələləri biz tam açıqlığıyla deyə bilmirik. Ancaq mən onlar bizdən bir kömək istəyirlər. Yəni belə təlimlərin olması indi hər dəfə də valideynlər bundan istifadə edə bilmir. Daha hansı yolla deyir biz o məlumatları yəni ki, vaxtaşırı biz onları izləyə bilərik, bilərik daha doğrusu. Yəni nəzarətdə saxlaya bilərik həmin uşaqları. Belə bir sorğular gəlir hal-hazırda da mənə. Günəli müəllim, təşəkkür edirəm. Mən az öncə çıxışımda da qeyd etdim ki, sizin üçün də, yəni valideynlər üçün və inzibatçılar üçün də proqramlar var. Onların siyasını da mən verdim. Sadəcə olaraq bəli. Sadəcə olaraq həmin o proqramları biz burada seminarda sizə təlim kimi keçə bilmərik. Amma yenə də deyirəm, əgər kimlərsə o proqramları işlətmək və onlardan istifadə eləmək lazımdırsa, bilmirəm, yəni Yasemin xanıma müraciət eləmək olar, sonradan bəlkə də həmin valideynlər üçün bunu həqiqətən də müəyyən bir təlim kimi təşkil eləmək olar, hansısa təlim şirkətinə müraciət edib bu barədə təlim təşkil etdirmək olar, bu ayrı. Amma bu bir seminardır. Özünüz də bilirsiniz ki, seminarda adətən məlumat verilir, praktik bir hissəsi olmur. Arzu etsəniz, bunun bir təlim variantı bəlkə də valideynlərimiz üçün gələcəkdə təşkil oluna bilər. Mən də sevə-sevə bunu öyrətməyə hazıram. Yəni burada bir problem yoxdur. İstəklər çox olsa təbii ki, bunu nəzərə alıb bir təlimlər həyata keçirmək olar. Yəni ki, müəllimlər sırf bunu praktik tərəfin valideynlərimiz üçün həyata keçirə bilmək olar. Yəni bu istəklər daha çox olsa, müraciətlər daha çox olsa bunu həyata keçirmək olar yəni. Bəli, orada əsas tələb təklifdir. Şagirdlərimiz də var, deyəcəklər ki, valideynlərimiz. Amma uşaqlar nəzərə alsınlar ki, bugünlər valideynlərin hər bir addımı onları düşünür və onların gələcəyi üçün, onların yaxşılığı üçündür. Hər bir halda valideynlərin ata biləcəyi addımlar onların müsbət həyatına təsir etməyi üçün düşünülüb. Yəni, heç bir valideyn öz övladının pisliyini istəmir. Hər bir valideyn öz övladının ən yaxşı halda görmək istəyir, ən yuxarıya, yüksək mərtəbələrdə görmək istəyir. Ona görə də buradakı şagirdlərimizin narahat olmasına ki, valideyn bizi
hər hansı bir halda izləməsi. Biz bugün onu görə elədik ki, hər bir halda sizin özünüzü müəyyən halda, özünüz üçün müsbət düşündüyünüz şeylər var ki, onlar sizin üçün mənfi istiqamətdə ola bilər, mənfi şeylər ola bilər. Ona görə siz bilməlisiniz ki, hər zaman ən sərt valideyn belə sizi düşünür və sizin üçün addım atır. Ona görə də heç vaxt çəkinməyin. Valideyninizlə hər hansı bir probleminizi və yaxud da üzləşdiyiniz məqamı fikirləşmə və yaxud da sizi valideyniniz belə deyim də, sorğu-suala tutanda suallara maksimum dərəcədə doğru şəkildə cavab verməyə çalışın ki, hər halda onlar sizin yaxşılığınız üçün sizi düşünərək bunu edib və inanıram ki, bizim buradakı iştirak edən bütün şagirdlərimiz yaxşı uşaqlardır, belə deyək və onlar hər zaman başa bilirlər ki, valideynləri onlara düşünür və bu günlər biz, belə deyək də, müəllim valideyn şagird assosiasiyasını burada birliyini təşkil elədik və inanıram ki, 4 nömrəli məktəbin kollektivi olaraq da bu, belə deyim də, birlik daha bugündən sonra da daha da sıx şəkildə fəaliyyət göstərəcək. Yəni, uşaqlara demək istəyirəm ki, istənilən halda bu günləri elə şeylər var ki, internetdə ən çox üzləşəcəyiniz. Çünki bu günləri ən üzbəüz qaldığımız problemlər bunlardır da. Bir COVID-di pandemiya olaraq özümüzü qorumalı olduğumuz, bir də ki, internet viruslarıdır, internet COVID-i deyək. Onlardan özümüzü qorumağı bacarmalıyıq. Nə qədər çox məlumatlı olsaq, bir o qədər müdafiəmiz güclü olacaq. Və hər zaman şagirdlərimizə dediyim söz odur ki, müəllimlərinizə, valideynlərinizə yaxınlaşıb bilmədiyiniz şeyi soruşmaqda çəkinməyin. Yəni, açıq sözlü olun. Belə bir məsəl var, ən böyük biclik düzlükdür. Nə qədər düz olsaz, o qədər güclü olacaqsınız. Bunu da nəzərə alın. Belə. Bitirək biz yekunlaşdıraq istəyirsiniz. Mən artıq yekunlaşdırmaq istəyirəm və hamıya da bu günləri burada iştirak edən başda 4 nömrəli məktəbin müəllim kollektivi olmaqla şagirdlərimizə, bizim valideynlərimizə təşəkkür edirəm ki, çox böyük maraqla dinlədilər bizi sonacan və inanıram ki, geri dönüşlərimiz də müsbət geri dönüşlərimiz çox olacaq və belə deyim də, istənilən halda biz sizin suallarınızı cavab verməyə hər zaman hazırıq. Çox sağ olun bir daha, təşəkkür edirəm hamınıza, sonacan izlədiyiz. Qoşulduz bizə, geri dönüşlər elədiniz. Sağ olun. Sağ olun. Siz də çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun.